Her vaktiniz hayır olsun. Bugün Mart ayının 3'ü 2024. yıl Osman Kızı kanalının canlı yayınını izlersiniz. Bugünkü verilişimizde Blinken İlham Əliyevə niyə zəng etmişdi? Bu barədə təzadlı xəbərlər bizə nə düşünməyə imkan verir? Eyni zamanda bugün biz Rammstein qrupunun dəyişməsi haqqında danışacaq, yəni formatının mümkün dəyişməsi, daha doğrusu NATO-nun baş katibi Jens Stoltenberg'in Ukrayna üçün 100 milyard dollar nəzərdə tutan yeni təklifi haqqında danışacaq. ABŞ-dan artıq buna reaksiya vardır. Eyni zamanda Blinken, Stoltenberg və NATO samiti haqqında söhbətimiz olacaq və Birləşmiş Millətlər Təşkilatı İnsan Haqları Şurasının sessiyası başa çatdı və burada da Azərbaycan haqqında çox danışıldı. Azərbaycanın insan haqlarının pozulması, korrupsiya, bütün bunları isə biz verilişimizin ikinci hissəsində Birləşmiş Millətlər Təşkilatının Şurasının zalından hüquq müdafiəçisi Emin bəy Hüseynovlə müzakirə edəcəyik. Xəbərlərimiz çoxdur, sizdən xahiş, əvvəlcədən bəyənin və paylaşın bu yayımı. Beləliklə, 5 aprel Brüssel görüşünə lap az qalır və Bakı artıq və verilişimizin birinci hissəsində isə bizə Ukraynanın paytaxtı Kiyevdən hərbi ekspert ehtiyatı olan polkovnik Elxan bəy Nuriyev də qoşulacaq. Beləliklə, 5 aprel Brüssel görüşü ərəfəsində Azərbaycan öz etirazını bildirdi və dünən mən sizə göstərdim ki, Fransanın Xarici İşlər Naziri və ABŞ-ın dövlət qəbi Antony Blinkendə birgə mətbuat konferansında bu məsələyə toxundu və Fransanın Xarici Siyasi İdarəsinin rəhbərlərindən biri Azərbaycanı Rusiya sayağı feyklərdən kənar qalmağa çağırdı və bildirdi ki, bugün Ermənistanın suverenliyinə güya təhlükə vardır Azərbaycan tərəfindən və Azərbaycanın retorikası güya sərhəddə nələrsə baş verir bu Rusiyanın Ukraynada apardığı feyklər silsiləsi. Və mən sizə dedim ki, hələ məlum deyil ki, ABŞ dövlət katibinin Blinkenin buna reaksiyası olacaqmı, bəs o bu barədə nə düşünür? Bəli, üstündən bir gün keçməmiş Blinkenin İlham Əliyevə telefon zəngi oldu. Bilirsiniz, mən əvvəlcə bu zəng haqqında Azərbaycan mətbuatının yazdıqlarını oxudum. Hətta belə şəkillər də qoyublar, İlham Əliyev barmaq göstərir, İlham Blinkinə xəbərdarlıq, bax, mən ictimai televiziyanın belə bir qəşən fotosunda gördüm ki, İlham Əliyev barmaq ilə də çəkdilər ki, Blinkinə xəbərdarlıq etdi ki, özümü yığışdır və s. və ilaxır. Bilirsiniz, mən əminəm ki, əslində bütün bunlar əlbəttə ki, Prezidentin mətbuat xidmətinin yaymış olduğu məlumata əsasəndir. Uzun bir readout var. Azərbaycan Prezidenti mətbuat xidmətinin yaymış olduğu məlumat nələr deyib İlham Əliyev. Mən şübhə etmirəm ki, bunların içərisində deyilənlər həqiqətən də söhbətdə yer alıb. Mən onlardan bir qismini sizə demək istəyirəm. Məsələn, Prezident İlham Əliyev qeyd etdi ki, üç tərəfli görüşə hazırlıq prosesində Ermənistana hərbi dəstək və birgə hərbi təlimlərin keçirilməsi, Azərbaycanla sərhədyanı ərazilərdə hərbi infrastrukturun yaradılması, Avropa İttifaqının Avropa Sülh Mexanizmi xətti və ABŞ büdcəsi hesabına Ermənistanın silahlandırılması kimi məsələlər müzakirə olundu və İlham Əliyev anti-Azərbaycan mahiyyəti daşıyan bu kimi addımların, o cümlədən Fransa tərəfindən də Ermənistanın silahlandırılması siyasətinin regionda silah yarışına rəvac verdiyini və təxribatlara gətirib çıxaracağını vurğulayıb. Biraz əvvəl isə verilişmə səfərə başlamazdan təxminən yarım saat əvvəl ABŞ dövlət katibi Antony Blinkenin də mətbuat xidməti öz məlumatını yaydı və orada biz biraz fərqli mənzərə görürük, gəlin baxaq. Beləliklə, dövlət katibi Antony Blinkenin İlham Əliyevə telefon zəngi Matthew Miller'ın adından yayılan bu readoutdur. O da isə deyilir ki, dövlət katibi Blinken və Prezident İlham Əliyev söhbət etdilər və dövlət katibi ABŞ-Azərbaycan iki tərəfli münasibətləri və münasibətlərin əhəmiyyətini vurğuladı. Daha sonra
artmaqda olan təşəbbüslər, o cümlədən enerji, ətraf mühit prioritetlərdən toxundu. Dövlət katibi Blinken və İlham Əliyev həmçinin Azərbaycanla Ermənistan arasında sülh prosesinin inkişaf etdirilməsinin vacibliyini vurğuladan müzakirə etdilər və dedilər ki, bu bütün regiona sülh avantajı gətirmiş olardı. Dövlət katibi vurğuladı ki, bax bu əsas cümlədir. Dövlət katibi vurğuladı ki, sərhəddə gərginliyin artmasına bəraət qazandırılmır. Bunun üçün heç bir səbəb yoxdur və Azərbaycan tərəfinin aqressiv əməlləri və ritorikası ilə bağlı narahatlıq ifadə etdi və dedi ki, bu bölgədə sülhə zərbə vura bilər. Dövlət katibi eyni zamanda, bax bu cümləni də siz heç yerdə görməyəcəksiniz. Əslində, mən nəyə görə deyirəm, bu vacib məsələdir, çünki həqiqətən də bu zəng heç şübhəsiz ki, sərhəddəki vəziyyətlə bağlıdır. Bax, Fransa Xarici İşlər Nazirinin dediyini faktiki olaraq bugün ABŞ dövlət kabinə təkrar edib ki, biz orada heç nə görmürük. Sərhəddə sakitlikdir, siz feyklər yaratmaqla məşğulsuz, bu mənim təxminimdir. Çünki Fransada dünən eynisini demişdi ki, biz görmürük ki, orada Ermənistan tərəfindən qoşunlar yığılır, müharibəyə hazırlaşırlar və s. Və beləliklə, Redoubt-da da deyilir ki, agresiv əməllər və ritorikanın artmasından narahatıq. Yəni, təxmin edilir ki, bunlar hərbi əməliyyatlar, hərbi təxribatlar yaxud müharibənin başlanması üçün bəhanə ola bilər. Və Blinkinin yaymış olduğu Redoubt-da bir cümlə də var ki, siz onu Azərbaycan mediasında rast gəlməyəcəksiniz. Ümumiyyətlə, onun adı belə çəkilmir. Bəs bu nədən ibarətdir? Beləliklə, oxuyuruq. Dövlət katibi Azərbaycanın beynəlxalq öhdəlikləri, öhdəliklərinə riayət etməsinin vacibliyini vurğuladı. O cümlədən insan haqlarına, fundamental azadlıqlara və dövlət katibi İlham Əliyevi bu cür ədalətsiz həbsə atılanları dərhal azad etməyə çağırdı. Başqa sözlə, siyasi məhbusları azad et, dedi. Bilirsiniz, bu bir daha bizə göstərir ki, 5 aprel görüşündə nəyə görə İlham Əliyev yoxdur? Yəni, bir anlığına təsəvvür edin ki, bu qədər siyasi məhbus Ermənistanda olsaydı, əlbəttə ki, oradakı o gündəm tamam fərqli olacaqdı. Ermənistan demokratiyasının dəstək və s. sözləri işlədilməyəcəkdi. Bu da bir daha göstərir ki, Azərbaycan rəhbərliyinin reputasiyası nədən ibarətdir? Bax, COP29-un adı çəkilir. Yəni, birləşdirsək bunları, COP29-a gələcək, amma siyasi məhbusları azad et və başqa sözlə də adam ol. Yəni, özünü bir dövlət lideri kimi apar, biz görürük ki, sən nə işlərlə məşğulsan və aqressiv əməllər deyəndə də yəqin ki, bu nəzər tutulur ki, öz vətəndaşlarına toy tutursan, indi isə başqa bir ölkə vətəndaşlarına da hücum etməyi düşünməməlisən. Bax, belə, bizə indi Kiyevdə hərbi ekspert İlxan bəy Nuliyev qoşulmalıdır. İlxan bəy, salamlayırıq sizi, buradasınız mı? Salamlayıram sizi. Hər vaxtınız xeyir olsun. İlham bəy, beləliklə siz nələri görürsünüz? Yəni, sərhəddən ciddi bir narahatlıq vardır. Təxmin etmək, yəni dünən bu ABŞ və Fransa Xarici İşlər Nazirlərinin görüşündə müzakirə edildi. Bugün NATO-da görüşlər, müzakirələr davam edib. Sizcə nə ilə bağlı olmuş ola bilir bu? Söz qanunlar hamısı gözlənləndi. İki qonşu dövlət ki, hələ ki, sülh sazişi imzalamayıblar, əks qütblərə yaxınlaşmaqda davam edirlər. Dövlətlərdən biri Azərbaycan, deməli, Rusiya ilə müttəfiqliyindən imtina etmir, qərbə meyil etmir. Halbuki, Münhen konferansında mənim yaxşı yadımdadır ki, Amerika Dövlət Katibi, Amerika Birləşmiş Ştatlarının Dövlət Katibi Azərbaycanla iki tərəfli münasibətlərin dərinləşdirilməsi təklif etmişdi. Yəni, Azərbaycana dəfələrlə belə təkliflər olunsa da, Azərbaycan hansı formadasa, fərqli formalarda, birdən nə bilim, Erdoğan xəstələnib, biz də getmirik, filan, yəni müəyyən mənada artıq şansların çoxu itirilib, təbii ki, hələ də gec deyil. Və əks qütbdə olan kollektiv qərbin yanına can atan, bunun üçün hər şeyə gedən və hər şeyə edən Ermənistan var. Və Azərbaycan, Ermənistan qoşa olaraq ya bu qütbdə, ya şərq, ya qərb qütbündə olmalıdırlar. Şərq və qərb qütbündə olmayan iki münaqişəli dövlət təbii ki, gec tez müharibə etməyə hamilədir, üzr istəyirəm ifadəmə görə. Yəni, bu mənada
Azərbaycanın qərbə inteqrasiyası vacibdir. Əgər belə bir ardıcıllıq olmazsa, gec-tez bu müharibə və sülh sazişi imzalanmazsa, yəni dünya güclərinin iştirakı və garantiyaları ilə Rusiya artıq dünya gücü hesab olunmur. Rusiya artıq dünyadan izale olunmuş bir dövlət, terror dövləti hesab edilir və Rusiyanın güya regional güc olarak kalması, halbuki görürük ki, Türkiye'nin de münasibəti çok keskin değişmekte devam edir, çok intensif devam edir, belə deyirdim mən. Bu gözlənilən idi, təbii ki, indi hadiseler gec-tez açılış nöqtəsinə çatmalıdır. Bilirsiniz, həm də nəyə oxşuyur, elə bir ki, iki nəfəri, iki yaxın dostu dəvət edirlər, tutaq ki, bir məclisə, bir qonaqlığa, bir ailəyə. Biri gedir, o birisi getmir, sonra da ev yiyəsinə deyirsən ki, filan kəsə niyə filan şey bişirmişdin. Biri gedir, Ermənistan gedir, onun üçün nə lazım edilir. Amma mən getmirəm, amma deyirəm ki, niyə filan kəsə yaxşı qəbul eləmişsiniz. Və bu, bunu oxşuyur da, yəni, dediyim kimi təbii ki, yaxşı bir şey yoxdur bu hadisələrdə. Və real təhlükə olmasa, yəqin ki, Amerika Birləşmiş Ştatlarının dövlət katibi, həm də onun mətbuat xidməti belə bəyanat verməzdi. Yeri gəlmişkən, ABŞ Dövlət Departamentində də bir neçə dəqiqə əvvəl bu məsələyə toxunulub. Mən onu göstərməyə çalışacağım. Beləliklə, ABŞ Dövlət Departamentinin sözçüsü Matthew Miller növbəti dəfə təsdiqləyib ki, Azərbaycanın etirazına baxmayaraq 5 aprel görüşü yəni planlaşdırıldığı kimi keçiriləcək. Mən belə başa düşürəm ki, ümumiyyətlə görüşü təxirə sal, keçirmə kimi xahişlər də olmuş ola bilir. Amma biz hələ də bilmirik ki, ümumiyyətlə İlham Əliyev dəvət alıbmı bu görüşə. Və bəli, sizin də dediyiniz kimi adam 5 dəfə görüşə gəlmirsə, sən artıq nəinki 5-6-cı dəfə, heç 2-ci dəfə daha dəvət etmirsən, elə deyilmi? Yox, təbii ki, necə deyirlər, məni sayarsan, səni sayaram. Dünya Avropa Birliyinin liderləri sizi dəvət edir. Amerika Birləşmiş Ştatları, Brüssel, NATO, hamısı işbirliyi. Və bilirsiniz, bu şübhələr nədən yaranır? Bu şübhələr ondan yaranır ki, çox real bir şansıydı. Stoltenberg Bakıda olanda, mətbuat konferansında bircə kəlmə söz demək lazım idi. Bircə ifadə demək lazım idi. Dünyanın hərbi siyasi gücünün baş katibi Bakıdadır və onun yanında sən deyirsən. Mən garantiya verirəm ki, bizim tərəfimizdən hücum olmayacaq. Bu ifadəni işlətmirsən və mətbuat konferansına icazə vermişsən, heç bir jurnalist sual vermir və təbii ki, istənilən halda hər kəsdə bir şübhə yaranır. Hər bir insanda şübhə yaranır ki, bu məsələyə niyə aşkarlanmır axı? Bu məsələ, yəni müharibə olacaq, yenə müharibə olmalıdır. Axı, nə qədər bu müharibə olar? Neçə illərdir bu müharibə davam edir? Və nəyin namına olmalıdır müharibə? Gəliz, indi canlı gedir. ABŞ Dövlət Departamentində mətbuat konferansıdır. Gəlin bağlanaq. Yes, there's pressure. I meant Sean, but go ahead, Alex. I've been overlooking you for some time, so go ahead. Back to yes, there's pressure. The secretary. Mən Redata toxunmaq istəyirəm. Mətbuat katibi dedi ki, Rusiya artıq İrandan ballistik raketlər alıb və Ukraynada iştirak istifadə edib. Dövlət katibi doğrudan da belə bir şey deyib mi? He was speaking in French and we have made very clear that we have O Fransız dilində danışırdı dövlət katibi. The burgeoning security partnership Bu başqa bir sualdır. Gəlin izləyək. Mən Cənubi Qafqaza keçmək istəyirəm. Dövlət katibi bugün İlham Əliyevlə danışıb. Azərbaycan redoutuna toxunsaq, deyib ki, bu həftə Brüsseldə keçirilən görüşdə üç tərəfli görüş əgər təxirə salınmazsa, bu bölgədə eskalasiya gətirib çıxara bilər. Dövlət katibi bundan razılaşdı mı? Bu məsələnin bu cür dəyərləndirilməsi ilə. Mən əslində sizə Redaudato müraciət etməyə çağırardım ki, dövlət katibi Əliyevlə danışdı və amma həmin o məsələ ki, üç tərəfli görüş ümumiyyətlə keçirilməməlidir, təxirə salınmalıdır. Xeyr, bu görüş onsuz da baş tutacaq. Georgian government trying to press reintroduce, let's say, the Russian law. They tried last year, they failed.
So we've seen the reports that they are considering that. Yani Gürcistan'da daha sonra başka bir mevzu deməli Valik Sarafoğlu'dur sual veren ve soruşur ki Gürcistan'da ise yeniden inagentler yaxud qəhitələrə dair qanunu qəbul etməyə cəhd göstərilir. Bu Rusiyanın dəstəkli yaxud Rusiyada olduğu kimi bir qanundur. Bildiyimiz ki bundan əvvəl bu qanun layihəsi keçməmişdi. Gəlin ardını izləyək. And I would just say that last year tens of thousands of Georgians took to the streets to make their European ambitions known. Meydanlara çıxaraq bu qanun layihəsinin qəbul olmasına etiraz etmişdi. Gürcistan'ın Avropa Birliği'nə tarixi bir namizədlik statusu qazanıb və biz Gürcistan'ın bu prosesdə dəstəkləyirik. Rusiyanın sanksiyalarla bağlı. Demək, Dövlət Departamentinin ən fəal jurnalisti Alek Fərrafoğludur. Beləliklə, biz nə öyrəndik? Biz öyrəndik ki, bu görüş onsuz da keçiriləcək. Bəli, həqiqətən də, demək, İlham Əliyev ümumiyyətlə Brüssel görüşünü təxirə salmağa çağırıb və Vaşinqtonun cavabı isə bundan ibarətdir ki, bu etiraza baxmayaraq bu görüş keçiriləcək. Tək İlham Əliyev yox. Unison olaraq, bilirsiniz, hər həftənin hər üçüncü günü Rusiyanın Xarici İşlər Nazirliyinin mətbuat katibi Maria Zaxarova həftəlik onlarda briefing olur. Həmin briefingdə elə yenə də Bakıdakı çağırışa oxşar, yəni təxminən eyni mətndə bir çağırış oldu. Və arxasında o da bizim mətbuat katibimizdir də. Zaxarova Rusiya həm də Azərbaycanın xininin sözçüsüdür. Yəni belə çıxır. Keçən dəfə Azərbaycanın mətbuat xidməti onları qarşı qabaqlamışdı da. Orxan. oxşar, yəni oxşar, istək oxşardır. Yəni həmin sözlər ki, güya regionda eskalasiya yaradırsınız, nə bilim, nə yaradırsınız. Axı bunu necə deyirlər, xalqlar özləri müəyyən edir də, harda, hansı blokda, harda olmağı özləri müəyyən edirlər. Ən yaxşısı təbii ki, dediyim kimi bu qütbləşmənin qarşısı alınmalıdır. Qütbləşmə davam etdikcə müharibənin olması ehtimalı çox böyükdür. Və bir Maria Zaxarovanın mən çıxışında bir məqamda gördüm. Mən işarə elədi ki, Rusiyada 1 milyon erməni yaşayır. Əslində pul köçürmələri ilə bağlı danışırdı ki, o MIR kart sistemində, yəni ödəniş sisteminin Ermənistanda ləğv edilməsi onların ziyanınadır. Və bilərəkdən qəsdən dedi ki, hər il Ermənistana 1 milyon erməni pul göndər. Yəni biz sizi izləyirik bu mənada bir bu da bir təsir vasitəsidir də. Yəni baxına, bax onları çörəksiz qoyarıq. Onları deportasiya edərik, evlərinə göndərərik, yolu bağlayarıq. Bax necə edir? Lars keçid məntəqəsində bağlayır, orada yük maşınları ilişir, qalır. Bunlar da Paşinyanı söylərlər ki, nəyə görə biz burada ilişib qalmalıq. Yəni bu təhdiddir. Moskvanın bizə yaxşı məlum olan iqtisadi təhdididir. Təhdid formalarından biridir. Bəli, bəli, bəli. O ki qaldı Zaxarovan deməsinə, əslində mən İlham Əliyevin ofisinin yaymış olduğu məlumatda bir cümləni də qeyd edərdim ki, Blinken Əliyevə deyib ki, bu Azərbaycana qarşı deyil və bu vacib bir məsələdir. Mən düşünürəm ki, o həqiqətən də bunu deyib və açığı bu Rusiyaya qarşıdır. Yəni Ermənistanı Rusiyanın bədnam əməllərindən qorumaq cəhdidir bu. Başqa məsələ ki, Azərbaycan bu planlarda yer almaq istəyəcəkmi, istəməyəcəkmi. Amma bunlar, elə Fransa Xarici İşlər Naziri dünən bunu dili ilə dedi ki, biz bunu məhz Rusiyanın planı kimi görürük. Rusiya sayağıdır bu baş verənlər. Təbii ki, bilirsiniz, yenə qayıdaq o Münhen konferansında Antony Blinken, İlham Əliyev görüşünə. Azərbaycana belə təşriflər dəfələrlə edilib. Yəni bizim gözümüzün qarşısında edilib. Antiterror əməliyyatından sonra ən azı 3-4 dəfə belə təşrif edilib. Mən gəlmirəm. Xeyir yerə mən gəlmirəm. Amma həm də nigaranam ki, ora dəvət olanları niyə yaxşı qarşılayırsınız? Təxminən belədir. Yəni bu müəyyən mənada bilirsiniz, siyasi cığallıq da demək olar da buna. Mən sizin xeyir işlərdə iştirak eləmirəm, amma siz filankəsi gərək dəvət eləməyəsiniz. Əslində siz çox düz dediniz. İftidai formada belə görsənir. Azərbaycan üçün hələ də qapılar açıqdır. Bunun üçün Azərbaycan tərəf, təbii ki, yenə dediyimiz kimi, özündə siyasi iradə, siyasi dövlətçilik, milli dövlətçilik iradəsi ortaya qoyub, təbii ki, bu gərginliyi yaradan götürə bilər. Amma bunu edərmi? Bu artıq müəmmalı məsələdir. Çünki qərbin
Cənubi Qafqaza gəlməsi demokratiya tələbidir həm də. Demokratiyanın genişləndirilməsidir. Həm də o cümlədən bilirsiniz, Maria Zaxarova da bir dəfələrlə qeyd elədi. Cənubi Qafqazda nə bilim NATO məsələləri artıq bu söz artıq dövrüyə düşüb. Yəni NATO-nun Cənubi Qafqaz məsələləri, Cənubi Qafqazın demokratikləşməsi və siz də bayaq oxuduğunuz o press release-dəki oxuduğunuz press release deyəndə daha doğrusu readout, bəli. Eyni şeydir, bəli. Hə, deməli verdiyiniz oxuduğunuz o cümlədə də yazılmışdı ki, yəni insan azadlıqları əsas məsələlərdə belə deyək, əsas məsələlərə əməl olunmalıdır. Bunu Ermənistan tərəfi ödəyir. İndi hər halda Azərbaycandan dəfələrlə yaxşı ödəyir, öz xalqı üçün ödəyir. Amma Azərbaycan tərəfi onu etmir və gözümüzün qarşısında həm jurnalistlər, həm siyasi xadimlər, həm fərqli-fərqli vətəndaşlarımız, hətta bəzilərində şəxsən tanıdığımız və onların belə deyək, günahsız olduğuna şübhəmiz olmayan şəxslərin bugün çox gərgin bir, yəni də ölüm həddinə hətta gətirilməsi məsələləri var və bu da təbii ki, dediyim kimi Rusiyanın yanında yer almaqdır. Yəni Quba Dibadoğlu Navalnidən çəskik insan deyil, hətta artıqdır. Savadına görə mənim üçün bizim millətimizdir, bizim xalqımızdır, bizim xalqımızın yaxşı övladıdır, dəyərli övladıdır, saf övladıdır və bu günləri o təxminən eyni həyatı yaşayır. Və bunu görən Amerika Birləşmiş Ştatları nəyinə məldi? Deməldi ki, yox, elə belə olsa yaxşıdır. Amerika xı demokratiyanın qarantı, dünyada qarantı olan dövlətlərdən biridir. Bəli, faktı ki, biz, baxın, Azərbaycanın qeyrətli oğullarının azad edilməsini deyir, yadlar tələb edir. Heç Türkiyəmiz tələb etmir, nə bilim, ümumiyyətlə, niyə sən öz vətəndaşı həbs atmalısan? İnşallah. Yəni, fərqli Türkiyə tələb edəcək. Amma qayıtsaq o məsələyə 5 aprel əslində Rusiyanı narahat edir. Ən çox Rusiyanı narahat edir. Çünki bu Ermənistanın Avropaya, qərbə inteqrasiyasıdır. Böyük yolun başlanğıcıdır. Faktiki olaraq bunun rəsmiləşdirilməsidir. Bunun arxasında ona çox milyonlu kreditlərin, yardımların, dəstəyin ayrılmasıdır. Yəni, Blinken və von der Leyen biz xatırlayırıq ki, Ukraynanın yanında olan adamlar idi. Yəni, konkret bu adamlar hətta von der Leyen'in sinəsində xatırlayırıq, Ukraynanın bayrağı vardı. Mən təəccüblənmərəm, əgər ayın 5-də von der Leyen'in də yaxasında Ermənistan bayrağı olsa, əlbəttə, əgər hansısa hərbi əməliyyat başlayacaq. Bayrağı deyə bilmərəm, sinə çıxan, bilirsiniz, ermənilər mobil xalqdılar, vahid kilsələri var, apostol kilsələri var. Katolikos deməli, vahid dini liderdir. Bu mənada, yəni ermənilər doğrudan mobil bir cəmiyyətdə yaşayırlar. Az saylıdırlar, bu da həqiqətdir. Və Ermənistanı saxlamaq çox asandır bu mənada. Avropa Birliyi üçün böyük bir yük deyil Ermənistanı necə deyilə yedəyə almaq, ona kömək eləmək, yardımlar etmək. Biri də var, nəhəng Ukrayna daxil Avropanın mərkəzində və fərqli dilli Ukrayna, çoxlu daxili problemləri olan, çoxlu oliqarxik qrupları, maliyyə qrupları olan Ukrayna bununla bağlı, yəni Ermənistanın burada biz bir müəyyən proqnoz da vermək olar, təbii ki proqnoz yaxşı bir şey deyil, amma mən hardasa əminəm ki yaxın yarım ilə bir ilə Ermənistanın Avropa Birliyinin assosiativ üzvü, yəni gömrüksüz filan filan məsələlər hamısı həll olunacaq, yəni həm də axı Ermənistan ekspertör deyil də importör də əsas olaraq Ermənistana əsas olaraq mallar gəlir və bu da İranla təbii ki əlaqələrini azaldacaq, çünki qərbdən gələn daha keyfiyyətli, daha ucuz həm texnologiyalar, həm məişət avadanlıqları, məsələn insana nə lazımdırsa onların hamısı qərbdən təbii ki çox ucuz və keyfiyyətli mallar alınacaq, bu da Ermənistan xalqını daha da qərbpərəst edəcək, qərb istəhli edəcək və bunlar və zamanında, nə bilim, bir ilə, il, iki ilə, üç ilə Ermənistan dediyim ki, mobil bir ölkə, kiçik bir ölkə olduğu üçün hətta Avropa Birliyinin əvvəl namizəd ölkəsi olacaq və ondan sonra da, deməli, üzvü. Bu templə gedir, yəni bunu oxşuyur. Əslində, bir siz işin demək olar ki, 50% görülüb. Yəni,
Əvvəl bu məsələdə Türkiyə də iştirak edirdi. Yəni biz görürdük ki, Zəngəzur retorikasını dəstəkləyən böyük Türkiyə idi. Və faktiki olaraq Türkiyə artıq dilə gətirilib. Türkiyə bu planda yoxdur. Yəni Türkiyə də fərqindədir ki, bu Rusiyanın qazandığı bir layihə idi, bu avantüra idi. Və Türkiyə də kənara çəkilib. Yəni ən böyük oyunçu kənara çəkilib. İndi qalıb xırda İlham Əliyev ki, bu da Rusiyanın düyməsi Rusiyada olan bir adamdır. Və ona görə də mən həqiqətən razıyam. İstəyirsən, Türkiyə kənara çəkilmir və əksinə Türkiyə hələ ki gözə görünməz əsas oyunçudur. Bəli, razıyam. Bəli. Türkiyə gözə görünməz əsas oyunçudur və Türkiyənin oyunda iştirakını inşallah biz may ayının 9-u yəni demonstrativ olaraq eyni gündə oldu da bu Amerika Birləşmiş Ştatlarına səfər məsələsi. Əvvəl Moskva, yəqin ki, kəşfiyyat xəbər vermişdi ki, Türkiyə belə bir dəvət, Türkiyə dövlət başçısına belə bir dəvət verilə bilər. Ona görə 9 may paradına mı, nə bilim, qələbə gününə mi Moskvaya dəvət etmişdilər. Çox açıq formada Türkiyə dövlət başçısı və onun aparatı bildirdi ki, patronat xidməti bildirdi ki, yox, biz sizi seçmirik, biz Amerika'ya gidəcəyik. Yəni bu belə çox demonstrativ oldu və Türkiyə burada gizli heç bir şey yoxdur. Ermənistanı abardaja götürür. O necə dənizdə gəmi xarab olur, o birisi gəlir, trosu qoşur, dartır. Və bu mənada Türkiyə, Ermənistan müəyyən mənada belə deyək ki, yaxın qonşu və illər boyu, 10 illər boyu ən azı qarşı durması olan və müəyyən mənada güya biz bilirik də, yəni qondarma genosid məsələlərini ortaya atan Ermənistanla Türkiyənin işbirliyi heç şübhəsiz ki baş verəcək. Bunun üçün yəni çox məsələlər var. Bilmirəm indi yəqin ki bəlkə də tamaşaçıları çoxu görməyib. Məsələn Türkiyə sanksiyalarda iştirak eləmir, amma Türkiyə artıq razılıq verib ki, Türkiyə dünyada ən iri barıt istehsalçılarından, ümumiyyətlə partlayıcı maddələr istehsalçılarından olan dövlətlərdən biridir. Bir neçəsindən biridir. Və Türkiyə artıq icazə verir ki, Avropa Birliyinin silah zavodları Türkiyənin partlayıcı maddələrindən Ukrayna üçün silah düzəltsinlər. Və bu müqavilə Amerika Birləşmiş Ştatlarında rəsmiləşdiriləcək. Çünki həm də Amerikanın hərbi sənaye kompleksi Türkiyədən partlayıcı maddələr alacaq. Bu, deməli, müqavilələrin bir bəndi də bundan ibarətdir. Yəni, Türkiyə üzdə Rusiyaya qarşı sanksiyalara qoşulmur, amma Cənubi Qafqazın qərbləşməsini, demokratikləşməsini və NATO-ya üzvü olmasını istəyir və bələdiyyə seçkilərinə, prezident seçkilərindən fərqli olaraq, ötən ilin may ayındakı prezident seçkilərindən fərqli olaraq Erdoğan'ın müəyyən mənada onun inzibati aparatının qatılmaması və təzyiq göstərməməsinin göstəriciləri, bu da bir göstəricisidir. Bilirsiniz, biz ümumiyyətlə əvvəllər nə deyirdik? Yəni bugün də əslində gec deyil. 5 aprel görüşündə Azərbaycan dövlət başçısı iştirak edə bilər və etməlidir. Sadəcə olaraq bundan ötürü bu prosesdə iştirak etmək lazımdır. Məliyev birinci getməlidir, Paşinyandan birinci gedib orada əyləşməlidir. Çünki bizim dövlət maraqlarımız bunu tələb edir. Nəyə görə biz deyir ki, nəyə görə deyir ki, bizə heç kəs kömək etmir Qarabağın bərpasında? Biz özümüz bərpa edirik. Etmə özüm bərpa, qoy bizə kömək etsinlər. Bax, necə mina təmizləməyə kömək edirlər. Bunlar hamısı, bir siz üzr istəyirəm, bağışlayın, sözü kəsirəm. Bunlar hamısı demagogiyadır. O korrupsiya fonunda kim gətirib ora pul qoyar ki? Bunlar demagogiyadır. Niyə Qarabağı bərpa edir? Qarabağı kim üçün bərpa edir? Qarabağda Azərbaycan xalqı var. Çıxardın qoyunu ortaya, deyin ki, bir ilə məsələn tutaq ki, deyirəm, şərti deyirəm, Cəbrayıl rayonunu tikirik, gəlirsiz filan-filan şərtlərin. Investor nə deyir ki, investor deyir 100 manat qoyuram, 110 manat götürəcəm 10 ildən sonra. Bu şərtləri qoymursunuz, bu korrupsiya cəngəlində, nə bilim, 39 milyon ton Azərbaycan neftisi, nədən danışırsınız? 39 milyon ton neft istehsal edən Azərbaycan 80 manat müharibə iştirakçısına pul verir.
Bunu ben hiç görmüyorum. Böyle statü her yerde var. Her anlarında bir veteran, yüzü muharebede olmayanlarda da çokundu. Çoku da muharebede iştirak edemeyenlerde de. Ben defalarca bizim o dostlarımız Şönler batalyonlarındaydılar o vakti. Çoğu bıraktılar ki sonra Karabağ'ın o bir rayonları işgal olundu. O cümleden Qubadlı, Avqust ayının sonu ki SNG'ye girmek için. Bizim dostlarımızın çoku ve esas döyüşçüler, 5 yıl 6 yıl döyüşenlerin bir çoku demezdim. Ben ne kadar insan tanıyorum ki hiçbiri 380 manatı da almış. Ne demek istiyorum? Bu demagogiyadır. Demagogiyadan başka bir şey değil. Kim korrupsiya olan yere 5% risk olan biznese hiç kez pul koymaz. Bu ülke 90% korrupsiyanın içinde çabalıyır. Bilirsiniz, aslında biz çoxdan deyirik ki, bax, Bakıdan ne kadar Fransa'ya belə deyək də, bir qara PR getməkdədir, hücumlar edilməkdədir, xinin bəyanatları verilir. Oradan biz bir cevap görmürdük. Ama faktiki olarak... Təsir edir mi? Yox, mən dediğim odur ki, dünlən axır ki cevap geldi ve çok tutarlı bir cevap oldu ki, ve biz başa düştük neye göre indiyə dək bunlar Əliyevlərə cevap vermirdiler. Deyir, çünkü sen xırdasan, sen Putin'in oyununu oynuyorsan, biz Putin'e cevap veririk. Bu çok güzel bir cevabıydı aslında dünenki cevap ki bu deyir, hiç ümumiyyətlə onu kaldırdığı mesele de başlayırdı Rusiyanın Ukraynada apardığı fake'lerden özünün etdiyini başkasının üstüne atır vesaire velaxır ve oradan da keçdi Əliyev hakimiyyətinə ki bax biz görürük ki sərhəddə de bu saat Müdafiə Nazirliyi fake yayıb vesaire velaxır bu da deyir Putin'in Moskvanın yaydığı fake'ler kateqoriyasındandır. Bilirsiniz, bu çok güzel bir cevaptır. Yani biz bunu görürdük ve deyirdik ve ilk defadır ki ben bunu Fransa resmisinin dilinden eşidirəm. Ümumiyyətlə cevap vermirdiler. Bak ne kadar Azerbaycan xininin cevabları olub, beyanatları olub, Fransa belədir, Fransa elədir, Fransa. İndi məlum olur ona gerek cevap. Çünkü onlar Rusya cevap verirler. Onlar fərqindədirlər ki, Qərbin Rusiya ilə münasibəti düzələn kimi Əliyev avtomatik olaraq bu retorikanı dayandıracaq. Hə, Əliyev həmin adamdır ki, Fransadan çıxmırdılar. Mehriban Əliyev Fransadan çıxmırdı. Bütün Fransanın dizaynerları, hamısı onların ən fəxri müştərisi idi Əliyevlər. Yani Fransa bunları çok güzel, onlar bilirler onlar ne kadar Fransa pullar yatırıblar. Onlar özleri ve onların etrafı. Ona göre onlar rahatdırlar. Onlar bilirlər ki, bugün Əliyev oyun oynayır və şov göstərir və bu Putin'in sifarişidir və böyük məsələləri həll edirlər. Təbii istəyirəm, bilirsiniz, yəni doğrudan da elə siz deyin, mən də elə siz deyən demək istəyirəm. 4-5 trilyon avro ümumi daxili məhsul olan Fransa üçün Azərbaycan nəyi gərginləşdirə bilər, nəyi niyə bilər? Olsa-olsa Ramzan Qadırovun o saqqallıları ki Fransa'da maşınlar yandırırlar, ərəblərlə nə bilmə əlbir olurlar, o Cənubu Fransa'da görürsən bir dənə Marsel tərəfdə, Nant tərəfdə filan qarşı durmalar yaradırlar. Başqa nə edə bilər ki, məsələn, kiçik dövlətlər daha təkmilləşmiş, daha demokratik dövlətlərə qarşı nə edə bilərlər? Yox, indi bizim bu kiçik dövlətin, siz görürsünüz də bu kiçik dövlətin gördüyü işlər bu. Korsika azadlığı üçün pullardır biz ayırırıq o təşəbbüsə. Özləri işlərlər də kimsə dünya ictimaiyyəti üçün. Sən kimsən ki, sən Korsikanın azadlığını həll edirsən, sən buradan bura Qarabağın azadlığını həll edə bilmirsən. Mən başqa... Başka bir cevap yok muydu? Hiçbirisi cevaplandırılmadı. Ermənistanın demokratikleşmesi Azerbaycan çok yaxşı, çok vacib bir meseledir. Demokratik cemiyetler hiç kese hücum eləmirlər. Tarixi düşmən olan tutaq ki, Britaniyalılar, Fransallar, Almanlar bilirdik de o təsirlərdə yüz illərlə müharibələr aparırdılar. Demokratikleşəndən sonra hamısı bir-birindən sərhəddi, qapısı açıq, evi açıq. Biz özdə bu mənada qorxmamalıyıq. Çünki biz həm sayca çoxuq, həm iqtisadiyyatımız böyükdür. Ermənistan Azərbaycanı heç yerə tuta bilməz. Tutmağı mümkün deyil. Amma Azərbaycanın Ermənistanı assimilyasiya etməsi, türklərin Ermənistanı assimilyasiya etməsi, mən çox çobut danışıram təbii ki, etməsi mümkündür. Çünki ermənilər daha biz onları artıq bilirik kimdirlər. Bu mənada
Daha qutarıda çevirmənlə gəlsinlər, Bakıda qalıq eləsinlər, idarə rəislər işləsinlər, mağaza müdirlər. Gözümüzün qabağında idi hamısı. Biz kənddən gələnlər öz ana dilimizdə danışırdıq, bizi lağa qoyurdular. Yadımızda da rus dilində danışa bilməyənlərə gülürdülər. Çuşka deyirdilər, üzr istəyirəm, hamıdan üzr istəyirəm. Başımıza gələnlərdir. Bu mənada Ermənistanın demokratikləşməsi, Gürcüstanın demokratikləşməsi əla bir şeydir. Amma Azərbaycan da bura qoşulmalıdır. Qoşulmadıqca öz-özünü izolyasiya edir. Və qayıdıram o məsələyə ki, Azərbaycan dövlət marağı tələb edir ki, biz demokratikləşməliyik, biz də inteqrasiya qoşulmalıyıq. Bir an öncə, 5 apreldə o da İlham Əliyev də getməlidir. Oyun göstərməsin burada. Bugün NATO samiti keçirilir, NATO Xarici İşlər Nazirlərinin samiti keçirilir və NATO-nun baş katibi Jens Stoltenberg öz təklifini ictimailəşdirdi. Bu təklif Ukrayna üçün 100 milyard nəzərdə tutur. Doğrudur, hələ məlum deyil ki, bu fondu yaratmaq, yəni bu necə olacaq, pul haradan gələcək və s. dəstəklənəcəkmi bütün NATO ölkələr tərəfindən yoxsa? Amma hər halda bax, belə bir ideya açıqlanıb artıq və NATO baş katibi Jens Stoltenberg özü də bugün keçirdiyi mətbuat konferansında bu haqda danışıb. Gəliz bir yerdə eşidək. Good afternoon. We have just concluded a meeting of NATO foreign Biz ministers. Biz indicə NATO Xarici İşlər Nazirliyinin görüşünü başa vurduq. İlk dəfədir ki, İsveç və Finlandiya da onun üzvü kimi iştirak etdilər. Bugün biz Vaşinqtonda NATO-nun yubiley samitinin keçirilməsinə müzakirə etdik. Bu çox kritik bir dövrdə yaşayırıq. Ukrayna xalqı öz vətənini cəsarətlə və peşəkarlıqla müdafiə etməkdədirlər. Ukrayna göstərib ki, hər yenidən və yenidən göstərməkdədir ki, onlar bunu etməyə qadırdırlar. Ukrayna ərazisinin yarısını azad edib Rusiyanın işğal etdiyi ərazilərin yarısını. Ukrayna Rusiyanın hərbi dəniz donanmasını geriyə çıxartmağa məcbur edib və eyni zamanda taxılın eksportunu bərpa edib. Ukraynanın cəsarəti başa çatmaq, Ukraynanın silahı başa çatmaqdır. Ona görə də biz irəli çıxmalıyıq və əmin olmalıyıq ki, bu yardım dayanmır. Ona görə də bugünkü görüşdə biz Ukrayna üçün daha davamlı, daha gələcək üçün bir yardım ideyasını müzakirə etdik. Biz bu kritik dönəmdə Ukraynanı müdafiə etməliyik. Bizim həmrəy olmamızın səbəbi vardır. Bugün Alyans razılaşdı ki, biz Ukrayna üçün daha böyük, NATO üçün daha böyük təhlükəsizlik tədbirlərini həyata keçirəcəyik. Üzümüzə gələn həftələr ərzində onun detalları, konturları müəyyənləşəcək. Lakin səhv etməyin, Ukraynanı biz bugün və nə qədər lazımsa uzun müddətə dəstəkləməliyik. Sabah NATO-Ukrayna Şurasının toplantısı keçiriləcək və biz bir yerdə NATO-nun indiki və uzun müddətdə olan ehtiyaclarını müzakirə edəcək. Beləliklə, mən biraz fon haqqında deyim, yəni background, nə zaman bu baş verir? Aydındır ki, Amerika Birləşmiş Ştatlarında seçki fonunda baş verir. Biraz əvvəl, biz verilişdən əvvəl Elxan bəylə danışırdıq, deyirdi ki, Amerikanın başı xarab olub, bilmirəm. Bəlkə də, amma hər halda Trump-la bağlı ciddi narahatlıqlar vardır. Məsələn, mən sizə bir şəkil göstərim. Deməli, ümumiyyətlə, Amerikada seçkilərdə swing states deyirlər, yəni fikrini dəyişən ştatlar, onlar çox vacibdir bu 7 ştat. Çünki qalan ştatlar, belə deyək də, yuxarı-aşağı məlumdur, ənənəvi səs verirlər, demokratlar demokrata səs verir, respublikaçılar səs verir. Məhz swing state, fikrini dəyişən ştatlarda qələbə qazanmaq vacibdir. Və belə ştatlardan 7 ştatından 6-sında Trump Biden-ı üstələyir. Doğrudur, kiçik bir fərqlə, amma hər halda bu faktor. Gəliz, mən sizi göstərim sizə, izləyicilərimizə. Bax, bugünə olan, 3 aprelə olan vəziyyətdir bu. Arizona ştatıdır, Georgia ştatıdır, Michigan-da, Şimali Karolina-da, Nevada-da, Pensilvaniya-da və Wisconsin ştatıdır. Baxın, məsəl üçün, Wisconsin-da 46-nın 46-yadır. Məsəl üçün, bərabərdir.
Ama deyək ki, bax, Arizona'da 47% Trump deyir, 42% Biden deyir. Məsələn, Şimali Carolina'da bu çox güclü görsənir ki, Trump 49% deyir, amma Biden isə 43% deyir. Mən bir şey də deyim ki, vəziyyət dəyişə bilər. Yəni, bu bugünə olandır, deyir, 24 saat siyasətə böyük bir vaxtdır və nəzərə alaq ki, nəzərə alaq ki, ümumiyyətlə seçkiyə yaxın xüsusilə böyük hadisələr baş verir. Məsələn, deyək ki, hər iki tərəf əsas gücünü məhz seçkiyə yaxın az qalmış müddətə saxlayır. Buna görə biz təxmin edirik ki, elə Türkiyənin, Ukrayna, Türkiyənin Ermənistanla barışdırılması, Azərbaycanın Ermənistanla mümkün sülh müqaviləsi ola bilsin ki, avqustda, sentyabrda baş verə bilər. Yəni, lab seçkiyə az qalmış tərəflər öz gücünü göstərirlər. Bu həm də bütün o çirkin də üzə çıxmasız bir-birinə ictimailəşdirmək və s. Yəni, dediyim odur ki, vəziyyət hələ dəyişə bilər. Amma əlbəttə, Avropanın itirmək üçün vaxtı yoxdur. Avropa ciddidir bu məsələdə ki, Ukraynanı uduzmağa qoymaq olmaz. Avropanın uduzması növbədə bizik və ona görə də çox maraqlı bir təkliflə çıxış edib Jens Stoltenberg. 100 milyard fond və belə başa düşürəm ki, həm də Rammstein qrupundakı koordinasiya rolu da ABŞ-dan NATO-ya ötürülür. Bax, bu da nəzərdə tutulur. Yəni, Austin Lloyd, ABŞ-ın müdafiə naziri, əgər əlaqə qrupunun, Ukrayna üzrə əlaqə qrupunun rəhbəri, əsas koordinator hesab edilirdisə, bu rol da faktiki olaraq ABŞ-dan NATO rəhbərliyinə köçülmüş olur. ABŞ-dan buna reaksiya hələ ki mənfidir. Biraz əvvəl ABŞ təhlükəsi məsələ özü də nümayəndəsi çıxış edir və deyirdi ki, hələ bu baş verməyib. Mən spekulasiya etmək istəmirəm. Amerikadır Rammstein qrupunun rəhbəri və s. Amma görsənən odur ki, Avropa bu məsələni çox ciddi qəbul edir və hazırlaşır. Ağ evə Trump daxil olarsa plan işləməlidir. B planı işə düşməlidir. Sinir Qabiyyə gün bilirsiniz, 49-cu aprelin 3-ü NATO-nun yaradılması ilə bağlı qərar verilib. 4 apreldə də bu qərar, yəni səslə qəbul edilib. Yəni, sabah NATO-nun 75 illiyidir. Təbii ki, NATO ölkələri Xarici İşlər Nazirləri ilə həm də bərabər bizim də Xarici İşlər Nazirimiz Dmytro Kuleba bugün səhərdən bütün tədbirlərdə NATO ölkələri, Xarici İşlər Nazirləri ilə eyni bərabər səviyyədə bütün tədbirlərdə iştirak edir. Təbii ki, səs vermək hüququ yoxdur, amma həmin tədbirlərdədir, qatılıb, yəni Ukrayna müəyyən mənada belə deyək, NATO-nun üzvü kimi hesab edilir. Finlandiyanın prezidenti Stubb, yəni yeni seçilmiş prezidenti bu günləri Kiyevdə, Ukrayna ilə iki tərəfli təhlükəsizlik qarantiyaları və Finlandiyanın hər zaman, o cümlədən hərbi sənaye kompleksinin hər zaman Ukraynanın yanında olacağı ilə bağlı müqavilələr imzaladı. 100 milyard, deməli, siz əsas hissəsini dediniz, 100 milyard avroluq fond, təbii ki, Washington summitində, yəni, bilirsiniz, növbəti summit. Bəli, mən özür istəyirəm, mən deyəsən dollar dedim. 106 milyard dollar, 100 milyard, 100 milyard avro. Yəni, yoxdur. Elə təxminən kurslar elə çox böyük fərqlənmirlər. Demək, NATO-nun Washington 75-ci summitindəki Ukrayna məsələsinə baxılacaq, onda artıq son qərar veriləcək. Amma bu günləri Xarici İşlər Nazirlərinin gəldiyi qərar bundan ibarətdir ki, biz öz ölkələrimizi qorumalıyıq. Bunun üçün biz bir fond yaradıb Ukraynaya verməliyik və bu fond 5 illik fonddur. Və bu fond müəyyən mənada Ukraynanın NATO ilə bərabər addımlaması fondudur. Çünki Finlandiyanın prezidenti də bu günlər ona verilən suala ki, Finlandiyanın yeni NATO dövlətinin Ukraynada əsgərləri ola bilərmi ifadəsinə, suallarına belə cavab verdi ki, Ukraynanın öz qoşunlarına nə gəlib ki? Yəni, bu doğrudan da faktdır ki, Ukraynanın, bugün prezident də bildirdi, Ukrayna prezidenti də bildirdi ki, necə ki, fake məlumatlar var ki, Ukrayna 500 min əsgər tapa bilmir. Yəni, yalandır bunlar hamısı. Ukraynanın 500 min əsgərə ehtiyacı yoxdur. Ukraynanın 1 milyon əsgəri var. Hamısı bir yerdə, yəni artıq silah altında. Məsələnin başqa tərəfidir ki, hamısı döyüş bölgəsində deyil və biz hazırlığı olmayan insanları müharibəyə göndərmirik. Nə demək istəyirəm? Son qərar verilməyib, amma qərar elə necə verilir ki?
Qərarı kim verir ki? Qərarı Avropa Birliyinin əsas dövlətləri verir və belə deyə Amerika Birləşmiş Ştatları verir. Fikir ayrılığı yoxdur bu mənada. Və Xarici İşlər Nazirləri Avropa ölkələrinin də əsas aktiv olaraq öz məsuliyyətlərini xalqlarının qarşısındakı məsuliyyətlərini dərk edərək bunu edirlər. Yəni elə biləm son nəticədə təbii ki bir mənalı olaraq yəqin qəbul ediləcək Washington samitində. Washington samitində təxminən iyul ayı olacaq. Bu təbii ki yaxşı bir işdir, yaxşı bir təşəbbüsdür. Şübhəsiz, çox vacib bir işdir. Təşəbbüsdür. Bəli, bəli. İndi arzu edək ki, Amerikada, yəni onsuz da Trump uçsa, uçsa yenə nəsə cığallıq eləyəcək. Bunu biz hamımız bilirik. Yəni gözümüzün 20-ci ilin yanvarı 16-sı deyərək yadımızdadır. Hər halda bir müəyyən qeyri sabitlik yaratmağa çalışacaq. Buna görə yaxşı bir istəkdir və inşallah baş tutar o. Ramstein platforması ləğv edilmir. Ramstein platforması NATO ölkələri deyil. Rəhbəri dəyişir, rəhbərlik. Yox, rəhbəri dəyişir, rəhbəri dəyişməsi. Əsas, əlbəttə 50 ölkədir, o bəli, gücləndirmək. Ahiyyət dəyişmir. Bəli. Yox, mən tamamilə razıyam, bu çox vacib bir işdir bunu görmək. Əvvəla baxız, yəni ABŞ-ın vəd etdiyi 60 milyard hələ də yoxdur, elə deyilmi? Yəni, olacaq ayın 9-u yəqin ki. Yəni, olsun, amma ki artıq mart ayıdır, aprel ayıdır, üzr istəyirəm. Yəni, o olmalıydı yanvar ayında. Ona görə bundan zarafat etmək olmaz, bu müharibədir. Çox düzgün edilən addımdır, ABŞ razı olur, olsun, olmur, olmasın. Bunu etmək lazımdır, yəni plan B mütləq lazımdır. Bilirsiniz, mənim bir təxminim var, mən deyir, long shot, mən bilmirəm, heç bir daxili insider məlumatım yoxdur, amma mənə elə gəlir ki, bu yaxınlarda bir görüş keçirilmişdi, Obama Downing Street-ə dəvət olunmuşdu Rishi Sunak'la. Mənə elə gəl ki, biz onun da bir necəsə işə qatılmasını görəcəyik. Bu fondun rəhbəri mi olacaq? Necəsə, mən düşünürəm ki, çünki Obama doğrudan da, yəni adam bəzən hayfı gəlir ki, necə? Həm də aktivdir, həm də bilirsiniz, mən açıq deyim də, 2014-cü ildə prezident idi, Kırım işğal olunanda, Donbasa hücum olunanda, elə bir müəyyən mənanın da bir mənəvi bir borç hissi də var. Yəni biz də bunu izləyirik, biz də bilirik ki, Obama bu və ya başqa formada, o zaman bilirsiniz, vitse prezident Biden idi, Biden bacardığı qədər Ukrayna nə lazımdır etdi. İndi də necə deyirlər, növbə Obamanındır, prezidentindir, Ukrayna işğal olunarkən prezident olan cənab Obamanındır və o yəqin ola bilsin, indi biz onu bilmirik də daxilində olanı. Hər halda belə görsəniz ki, o nəsə bir mənəvi borcu da var. Qayıdış edir. Mənə elə gəlir ki, o hansısa qayıdış edir. Mənə elə gəlir ki, o necə hansısa bir formada qayıdış edir. Yəni, yox, təbii hansısa formada qayıdış edir. Çünki o zaman axı, belə deyək də, daha aktiv diplomatik yol tutmaq olardı. Yəni, mənə yadıma gəlir sizin Mustafa Qanilədiyiz o müsahibədə deyirdi, bayaqları mən də baxdım. Deyirdi ki, mən Rus sərhədçilərimə dedim, siz nə qədər optimistsiniz? Biz doğrudan gözləyirdik ki, dünya ictimaiyyəti hər halda bir neçə il ərzində Ukraynanı çox yaxşı silahlandıracaq. Amma 2022-ci ilin fevral ayının 24-nə qədər Ukraynaya 3 növ cəmi silah verilirdi. Və təhcud və qəribə paradokslar var. Və ilk deməli, icab edənlərin Trump prezident olandan sonra gəldi Ukraynaya. Yəqin, aydın da prosedur məsələlər var. Təbii ki, o silahların daşınması var, yığılması var bu məsələlər. Bayraqdarlar idi, bir də incəslərin stingerləri, yəni hava hücumundan müdafiə də o silahları. Əslində, başqa heç bir silah verilməmişdir. Mən sizə əslində bundan söhbət etmək istəyirdim. Çünki doğrudan da Kırım Tatarlarının rəhbəri Mustafa Cemal lideri. Həqiqətən Cəmilov. Mustafa, üzr istəyirəm, Kırım Tatarlarının lideri Mustafa Cemilov həqiqətən utandırdı Türk dövlətlərinin liderlərini və o cümlədən Azərbaycanı da. Yəni, bilirsiniz, bizim Kırım platformamızda olmamamız bir biabırçılıqdır. Biz burada Türk dövlətləri birliyindən danışırıq, amma burada isə Türk qardaşlarımız üçün heç nə etmirik. Mən istəyirəm ki, izləyicimizin müsahibədən kiçik bir hissəni göstərək. Heç bir şey yapmadınız. Onlar deyirlər ki, birincidən bizə belə qərar gəlmədi. İkincidən bizim əsas vəzifəmiz
Bizim stratejimize göre Ukrayna'nın toprak bütünlüğüne en büyük tehlike Kırım Yarımadası'nda Kırım Tatarlarıdır. Yani onlar bizden nasıl olur Ukrayna'ya karşı bir şeyler bekliyorlardı. Böyle düşünceleri vardı. Ama bu pratik olarak geçen vakıyalar gösterdi ki bu korku, hıyanet, hainlik esnasında yalnız Kırım Tatar halkının meclisi açıktan açık işgalciler defolunuz bu Ukrayna Kırım Ukrayna toprağı değil yalnız biz olduk. Onun için elbette hem Ukrayna toplumunda hem Ukrayna'nın bu iktidar koridorlarında Kırım Tatarlarının değerleri epey yükseldi. Onun için şimdi açıktan açık basında da yazıyorlar ki такое счастье, что Украина есть такой народ, такой верный союзник, как крымско-татарский народ. Энди bunu demeye başladılar. Maalesef bu olaylardan sonra. Ama önceden bu biz söylediğimiz kanunlar kabul edilmiş olsaydı ve %100 işgal etme imkanı olmazdı demiyorum. Ama çok zor olacaktı Ruslara Kırım'ı işgal etmeyi. Eğer gerçekten orada Milli Muhtar Cumhuriyet olsaydı. Yani ne farklı olacaktı? Elbette tam müsahibi Osman Qızı kanalında var. İzleyicilerimiz izleyebilirler. Ama bilirsiniz, mən həqiqətən özüm də xəcalət çəkdim o deyəndə ki, haradadır Türk dövlətləri, nəyə görə pisləmirlər, nəyə görə qoşulmurlar. Və bilirsiniz, mən bunu Kırım platforması birinci dəfə keçirəndə də biz bunu sual edirdik. İkinci dəfə keçirəndə də sual edirdik ki, haradadır Azərbaycan? Yəni, niyə biz orada olmamalıyıq? Niyə biz orada iştirak etməməliyik? Sonra biz hansı türkçülükdən dəm vura bilərik? Özdə bilirsiniz, yəni, məsələ burasındadır ki, Kırım Tatar xalqının Azərbaycanlılıqdan, Azərbaycandan gözləntisi bütün Türkiyə Cümhuriyyətini demirəm, Türkiyə Respublikasını demirəm. Ən çox umduqları Azərbaycan xalqıdır. Tarixən belə olub, məsələn, İsmail Ağa Qasparalı 1907-ci ildə Tərcüman qəzetini çap eləyəndə pulu qutaran kimi, düzdür, Qızıl Saadın qoyub lambarda, bilirsiniz də, İmperiyada ilk türk dilli qəzetdir. Türk xalqları içində ilk qəzet əkincidir. Rusiya İmperiyasında ilk türk dilli qəzet tərcümandır. Və o birbaşa getmişdi rəhmətli Həsən bəy Zərdabinin yanına, o da öz kürəkəni Mustafa bəy Topçubaşova deməyə tapşırmışdı və Kırım türklərinin deməli, təxminən ayrı-ayrı vaxtlarda elə olub ki, 30 min nüsxə ilə çıxan və bütün imperiyada paylanılan özü bir neçə dildə, hətta fransız, ingilis, rus bir neçə dildə çap olunurdu. Deməli, qəzetin çap olunmasın Azərbaycan cumhuriyyətçiləri öz boyunlarına götürüb və gələcək cumhuriyyətçilər. Azərbaycanın gələcək dövlət quracaq, cumhuriyyət quracaq övladları Kırımdakı qəzetdir və onların ailə münasibətləri də olub, evlilikləri də olub, bilirsiniz. Yəni, bunlar çox uzun bir məsələlərdir. Kırım türkləri ən çox umduqları Azərbaycanlılardır. Ən çox, necə deyirlər, belə etibar etdikləri də Azərbaycanlılardır. Çünki onlar, deməli, Mərkəz Asiya Respublikalarında yaşayıblar. Oradakı müəyyən mənada, yəni bizdə olan İşığı elə bir ki, görmürlər. Şəxsən, məsələn, mən dəfələrlə, yüzlərlə dəfə biz bu barədə Mustafa ilə söhbət eləmişik, özü mənə bildirib. Deyiz, ən böyük bir hadisə olar ki, bütün elə bir ki, bütün şərq dünyası dəyişər ki, Azərbaycan xalqı bütün olsun. Ona görə bir fəzbəyə çox istəyir. Hər zamanda deyir və siz də müsahibədə də soruşsunuz, yəni onu da mən demişdim də, evində kiçik ölçü bəyin bir dənə portreti var. Deyir ki, Türk dünyasının bir böyük şəxsiyyəti ancaq bu mənada nə demək istəyirəm? Onun ən böyük arzularından biri Azərbaycan xalqının doğrudan demokratik cəmiyyətdə yaşaması və Azərbaycanlılardan ummaqlarıdır. Tək Mustafa ağanın istəyi deyil bu. Həm məclis üzvləridir, qeyri-məclis üzvləridir, ictimaiyyətdir, insanlarıdır. Gedirəm məsələn Kırım Tatar məktəbinə, buradakı məktəbləri var. Və sonra da müəllimələr hamıya başqa münasibət göstərirlər. Azərbaycanlı olduğun üçün sənə tamam bir başqa münasibət. Azərbaycanlılardan birinci deyirlər, umurlar, gözləyirlər. Azərbaycanlıları çox işıqlı bir millət, xalq hesab edirlər. Təbii ki, utanç vericidir və bilirsiniz, ən utanç verici nədir? Kırım işğal olunanda, deməli, fevral ayının 24-dü ildə, elə həmən ki, tarixlər üstə düşür, ilk o yaşlı adamlar ki, girdilər, nə parlamentə filan,
Türkçe təbii ki bəyanat verəndə Azərbaycan da qoşulduğuna çox belə bir jost ki, belə bir möhkəm bəyanat verdi ki, nə bilim, hə, arxasınca indi Rusiya tapşırdı. Nə tapşırdı? Səs vermədə, səs vermədə. Onu deyirdi də Mustafa. BMT'nin səs vermələrində, nə bilim, Avropanın səs vermələrində Azərbaycan qaçdı. Birdən, nə bilim, tualetdə gizləndilər, birdən dedilər səs vermirik. Və belə-belə indiyə qədər də necə deyirlər, 10 ildə elə bax, işte, küllənməklə, nə bilim, yalandan özümüzü görməməzliyə vurmaqla, belə nəsə belə bir yaxşı olmayan bir şey və çox şeylər var. Adam bilirsiniz, mən istəməzdim ki, insanlar biraz pessimist olsunlar. Onsuz da hadisələr açılışa gedir. Onsuz da bizim müasir dövrümüzdə, texnologiyalar dövründə, internet dövründə nəyisə gizləmək mümkün deyil. Təbii ki, Azərbaycan həm də bilirsiniz, hələ Axonda Qarabağı işğaldan azad etməmişdi. Oxşar hadisələri yaşayan Azərbaycan xalqı və Azərbaycan hakimiyyəti Kırım'ın işğal olduğuna səs vermədi. Görürsünüz, faciənin böyüklüyünə baxın. Və bu tarixdə qalır. Və bu bizim xalqımızın adına yazılır. Azərbaycan dövlətçiliyinin tarixinə yazılır. Necə ki, 1907-ci ildə işdə bir, nə bilim, əməldə bir, sözdə bir, mahiyyətdə bir, bu ideyanın bilirsiniz, müəlliflərindən biri, deməli, əsas İsmail Ağa Qasparalı, Əli Bəy Hüseynzadə, o üst tutub Bakıya getdi pul axtarmaq üçün, çünki qəzeti çap edə bilmirdi. Qəzeti çap edə bilməyəndə başqa heç kəsə üz tutmadı. Bir, tək Azərbaycana getdi Həsən bəy Zərdabinin yanına və Həsən bəy və Əkinçinin 30 illiyində onun çox gözəl bir yazısı var, Yaşa Həsən bəy Yaşa, onun məqaləni oxumuşam, adam oxuyur, ağlayır. Bunlar nə qədər inanırlar Azərbaycana, bunlar Azərbaycana nə qədər böyük gözləntiləri var. İlxan bəy Nuriyev, təşəkkür edirəm sizə, minnətdarım İlxan bəy. Çox sağ olun, var olun. Dostlar, az sonra bizə jurnalist Ələkbər bəy Rauf oğlu qoşulmalıdır və biz həm Blinken İlham Əliyev zəngi haqqında daha çox detalları öyrənəcəyik, həm də eyni zamanda qarşıdan gələn 5 aprel Brüssel görüşü haqqında və eyni zamanda bugün verilişimizdə Emin Bey Hüseynovla da müsahibə olmalıdır. Biz sizi BMT İnsan Hakları Şurasına götürəcəyik. Lütfən bəyənin və paylaşın. Mən 3300 burada izləyici görürəm. Lütfən like-ların sayını artırım. Dostlar, ben bilirsiniz, kimsə deyəcək ki, yorulduq eşitməkdən. Mən deyirdim. Amma hər halda həqiqətən axı, yəni ədalətli olaq. Biz Krim platformasını hər dəfə işıqlandırmışıq və hər dəfə bizim gözlərimiz Azərbaycanı axtarıb, Azərbaycan bayrağını axtarıb, Azərbaycan dövlət başçısını axtarıb, elə deyilmi? Yəni Azərbaycanın nümayəndəsini axtarıb. Kimlər olub Krim platformasında? Özdə Krim platforması bilirsinizmi, səhv etməməsə hətta işğaldan əvvəl başlanıb, heç işğal da yox idi. Yəni aydındır ki, Krimin işğalı 2014-cü ildə olub. Bizə indi bəli, jurnalist Ələkbər bəy Rauf oğlu qoşulur. Salamlayıram sizi. Xoş gördük Səmiş xanım. Salamlar olsun. Hər vaxtınız xeyir olsun. Video olacaq yoxsa imkan yoxdur. Bir başqa bir mətbuat problem deyil. Yolda əgər imkan varsa. Bəli. Ələkbər bəy, bəli, biz əslində eşitdik, siz bu məsələni qaldırdınız ki, ümumiyyətlə Azərbaycan tərəfi faktiki olaraq deyib ki, mən belə başa düşürəm, görüş təxirə salınsın, amma bununla belə ABŞ Dövlət Departamentinin sözçüsü dedi ki, bu görüş onsuz da baş tutacaq. Bəli, Səmiş xanım, bilirsiniz, əvvəla Azərbaycan tərəfinin readout-u, bu görüşə bağlı yaydığı mətbuat relizi çox qeyri-adidir. Yəni, ABŞ-Azərbaycan telefon zəngləri tarixində mənim, yalnız, mən dönə bilərəm Heydər Əliyev dönəmində yayılan presinizlərə ki, belə uzun mahiyyətə varırdılar. Heç zaman bu, yəni ki, prezidentin dövründə biz belə geniş açıqlama görməmişdik. Amma diqqətlə fikir verdikdə, paragraf bə paragraf oxuduqda görürsünüz ki, bu Moskvaya daha çox hesablanmış, yəni readout-dur. Nəinki, yəni bu söhbətin dedik ki, məcrasını və yaxud mahiyyətinin izah olunmasına. Mən xüsusilə diqqət çəkmək istəyirəm sonuncudan ikinci paragrafa. Orada, yəni İlham Əliyev dəfələrlə danışır, yəni bu, yəni press-relizdə.
yani bu karşıdaki görüşe bağlı veya o fikir ayrılıklarıyla bağlı. Ama sonucudan ikinci paragraf xüsusilə vurguluyor ki, söhbət zamanı Azərbaycan ve ABŞ arasında iki tərəfli əməkdaşlıq məsələsinə toxunulub. Prezident İlham Əliyevin qərarına göre aprelin 5-də keçirilməsi planlaşdırılan ABŞ, Avropa İttifaqı ve Azərbaycan ve Ermənistan üç tərəfli görüşünün qeyri-şəffaf hazırlanması, qeyri-inkluziv xarakter daşınması ve Azərbaycan haqqı yaradana baxmayaq təxirə salınmaması. Cənubi Qafqazda sülhə və əməkdaşlığa deyil, ayrıca xətləri və nəticə itibarilə gərginliyin yaranmasına gətirib çıxaracaq. Mən istedim ki, eyni cümləni biz Zaxarovadan eşitdik. Bəli, Maria Zaxarova eyni sözləri deyirdi. Bildi ki, Azərbaycan tərəfinin bu məsələ bağlı öz mövqeyi var idi. Amma təxirə sal çağırışı yox idi bugünə kimi. Yəni de ki, public çıxışlarda, ictimai çıxışlarda. Yəni biz bildik ki, bəli, yəni sən öz mövqeyini ifadə edə bilərsən, məsələn, böyük dövlətlərin hansısa bir samitində tədbirinə, amma çıxıb deyəsən ki, sən bunu təxirə sal, çünki mənim xoşuma gəlmir. Bu həqiqətən yəni bir yenilikdir. Beynəlxalq siyasətdə. Amma çox da yenilik deyil. Məsələn, Vaşinqtonda mən söhbət etdiyim ekspertlər və rəsmilər bunu Rusiyanın danışıq tərzinə daha çox Rusya danışıq tərzinin belə olduğunu daha çox yada salırlar. Hal-hazırda elə bir vəziyyət yaranıb ki, Azərbaycan xarici siyasəti Rusiya xarici siyasəti kimi davranır. Azərbaycanın ümumiyyətlə regional yəni davranışı, ölkə kimi mövcudluğu hal-hazırda yəni biz bir neçə ay, il, hətta il demək daha doğrular, əvvəlki Rusiyanın strategiyasını xatırladır. Mən gələn bir müqayisə aparım. Qərb bu ölkələrlə münasibətlərində onların davranışına əsasən, yəni deyək ki, öz necələr, yəni öz çərçivəsini müəyyənləşdirir. ABŞ Çinlə rəqabətdədir və Rusiya ilə rəqabətdə olub və ABŞ-ın militarikası strategiyasında necə xarakterizə olunub Rusiya? Deyirlər ki, Çin ABŞ-la yəni yaradıcılıq rəqabətindədir. Yəni ki, kim daha yaxşı yaradar, kim öz vətəndaşına daha yaxşı həyat verməyə çalışar. Amma Rusiya dağıdıcı rəqabət. Yəni daha çox yəni ki, bu ABŞ-ın inkişaf necədirlər strategiyasını, ümumiyyətlə qərbin inkişaf strategiyasını pozmaq və dağıtmaq strategiyası, yəni yolu seçib. Yəni Rusiyanın xarici siyasəti mən öz vətəndaşıma daha yaxşı həyat verərəm və yaxud qurucuq və yaxud daha yaxşı tədbirlər keçirərəm və yaxud daha yaxşı inkişaf yəni yolunu tutaram deyil. Mən sənə mane olaram strategiyasıdır. Yəni Rusiyanın distraktiv deyirlər. Bu hətta militarikası strategiyasında var ki, yəni Rusiyanın oynadığı rol beynəlxalq siyasətdə distraction-dır. Yəni özüm etmirəm, öz vətəndaşıma vermirəm, sənə də verməyəcəm, başqasına qoymayacağam və başqalarının inkişafına mən mane olacağam. Hal-hazırda Azərbaycan yəni kiçik bir cırtdan, deyək ki, Rusiyanın cırtdan variantını oynayır öz regionunda. Yəni özüm tərəqqipərvər, yəni qərbə doğru getmək istəmirəm. Çağırırlar, gəlmirəm. Və açıq da deyirlər. Hətta bir dəfə, bir iki dəfə bilirsiniz ki, Erdoğan və s. yəni bəhanəsi var. Amma ondan sonraki, yəni hətta noyabr ayından açıq qalan dəvətnamə var ki, bu sırf Azərbaycan, Ermənistan və ABŞ samiti idi xarici işlər nazirlərinin. Gəlmirəm deyir. Və sonradan deyir ki, mən Ermənistan da gəlməsinə, yəni səninlə münasibət qurmasına qarşıyam. Yəni bu artıq Rusiyanı xatırladır. Və bu yəni Rusiya faktiki olaraq Ermənistanın və onun lideri Paşinyanın Avropaya inteqrasiyasını əngəlləmək üçün bu görüşü dağıtmaq istəyir. Əliyevin əli ilə belə çıxır. Və Rusiya bunu gizlətmir. Öncə Əliyevi qabağa verdilər. Azərbaycan yəni xarici siyasət dairəsini qabağa verdilər. Sonradan gördülər ki, Qərb yəni reaksiya vermədi və yaxud dedi ki, bunun sənə aidiyyatı yoxdur. Sonra biz Zaxarovadan bugün İlham Əliyevin readout-undakı cümləni gördük. Və ona da ABŞ cavab verdi ki, sənə nə aidiyyatı var, mən bilərəm, yəni biz bilərik Ermənistanla. Və bugün dövlət katibinlə söhbətdə, yəni bu məsələ o qədər çılpaqcasına yəni, müzakirə olunub ki, hətta biz Azərbaycan tərəfinin bütün ənənələri və bütün özünün qoyduğu ənənələri aşaraq, həm də qabağa düşərək, mən istəyirəm ki, onların bəyanatı Vaşinqtondan gələn readout-dan təxminən bir iki saat əvvəl yayıldı və qabağa düşərək öz necələr yanaşma tərzini ortaya qoydu. Mən buna görə sual verməli oldum ki, yəni ümumiyyətlə belə bir tələbin yəni vəziyyətə hər hansı bir təsiri var mı? Yəni görüş olacaqmı və dövlət katibinin sözçüsü yəni o çalışdı ki, yəni hər halda yalnız Amerika tərəfindən readout-una, yəni PSZ-nə istinad etsin. Hərçənd ki, orada bu məsələdən bəhs olunmur. Orada ümumilikdə ABŞ diplomatik çərçivəni gözləyib çalışır ki, münasibətləri korlamasın. Yəni baxmayaraq ki, mən heç bilməm açığı İlham Əliyev bu dediklərini
Cenab-ı Blinken'a gerçekten deyip mi? Yani bunu herhalde beyanatında yazıp. Ama ABŞ'ın beyanatında yani hiç bu meseleden hususuyla yani izahdaki bu meseleye bağlı hususi izahat yoktur. Biz gördük ki yani ümumilikte söhbet gidip ama yani İlham Əliyev etirazını bildirdi veyahut yani ABŞ buna bağlı de ki hansısa bir yani yeniden yanaşacağım veyahut sen etirazını ben qeyd alıram kimi biz qeydlere rast gelmirik. Ama ümumilikte münasibetlerin yani korunması çerçevesi hiss olunur. Dediğim gibi ABŞ Azerbaycanla münasibetlerinden imtina etmeyip Azerbaycan özü qəbirlə münasibətlərindən imtina edib və müxtəlif formatlardan yəni boyun qaçırıb və o cümlədə indi yəni açıq şəkildə Ermənistanın qərbə doğru getməsinə qarşıdır. Amma mən istəyirəm ki, biz dünən Fransanın fonunda Bakı'na mən elə onu soruşmaq istəyirdim. Bəli, bəli. Bəli, mən istəyirəm ki, feyklər, biz Bakını faktiki olaraq Moskva sayıb feyklərdə suçladı. Və maraqlıdır ki, Sənç xanım, bu təkcə Bakıdan gələn ittihamlar deyil, yəni Fransaya qarşı. Eyni gündə biz Serbiyadan, yəni Qərbə, Fransaya qarşı ittiham görürük. Və yaxud eyni gündə biz Gürcüstanda bir il qabaq unudulmuş artıq qanun layihəsinin işə düşməsini görürük. Burada yəni vəziyyət artıq aydındır. Putin düyməni basıb ki, yəni regiondakı deyirlər, bu Qərbin yəni, regiondakı maraqlarına qarşı ki öz indi bilmem adını nə qoyursunuz qoyun yəni əlaltılarını və üzr istəyirəm bu ifadəyə görə hürdürsün. Əslində bu da yəni təhqiramiz ifadədə itlərə qarşı. Amma həqiqətən də mən başa düşmürəm nəyə görə Azərbaycan bu missiyanı həyata keçirmək borcu hiss edir özündə. Əzizlərim Ermənistan Azərbaycanla münasibətlərdə yəni qərb dəyərlərini özünə tətbiq etmək istəyir və bunun əvəzində yəni ərazi iddialarına da əl çəkib və o cümlədə Ermənistan şovinizmdən əl çəkir. Qərbə doğru Ermənistanın yəni boylanmasında biz şovinizm elementlərinin yeganə qalıntı olduğunu görürük. Siz bugün Zaxarovanın bəyanatına fikir verin. Yəni təkcə bir saat bundan qabaq yəni bəyanat yaymışdı və orada Ermənistandakı şovinizm yəni hisslərini gücləndirən bəyanatlar səsləndirir. Məsələn deyir ki, sizin keçmişiniz Avropanın keçmişindən qədimə gedir. Yəni və siz buna baxmayaraq yəni deyək ki, o Qərbin yəni dəyərlərinə doğru dönürsünüz, amma siz daha yəni keçmişə, dərin keçmişə maliksiniz. Bu regionda sizin yəni mövcudluğunuz daha dərinə gedir. Zaxarova Ermənistanın bizə qarşı istifadə etdiyi, yəni illərdir 30 il ərzində istifadə etdiyi həmin bu şovinizm, yəni tonunun yenidən yəni cücərməsində marağıdır və nədənsə burada İlham Əliyev də marağıdır. Nədənsə yəni Ermənistanın demokratik cəmiyyətə doğru dönməsinin və bizə qarşı iddialardan əl çəkməsinin qarşısında İlham Əliyev durur. Bu ilk dəfə deyil. Yəni buna əvvəlki administrasiya dövründə biz söhbət etmişik. Yəni bir neçə dəfə Ermənistanın içəridən təmizlənməsi, yəni şovinizm hisslərindən, Azərbaycan və Türkiyəyə qarşı iddialarının geri çəkilməsi ilə bağlı müəyyən təşəbbüslər olub. Hər dəfə də mən məsələn 16 ildir Vaşinqtondayam. Azərbaycan hakimiyyəti ilə erməni lobbisinin birgə bunun qarşısını aldığını şahid olmuşuq. Yəni məsələn illər əvvələ qayıtsaq. Amma bu dəfə vəziyyət dəyişib. Bu dəfə artıq erməni lobbisi belə artıq yəni anlayır ki, o dövr deyil. Rusiyanın əli ilə Azərbaycana qarşı oyunçu olmaq, Azərbaycanın yəni yaralanmasında iştirak etmək dönəmi artıq arxada qaldı. Ermənistan artıq bizə qarşı yəni iddiada yəni bulunmur və Ermənistanın yeganə yəni saya salınmayası bir neçə deyək ki, barmağa sayılacaq şovinist liderlər qalıbsa, məhz onların səsinin yəni eho olunması və onların maraqlarının yəni əks olunması nədənsə Zaxarova və Əliyevlərin birgə maraqlarıdır. Putinə gəldikdə aydın məsələdir ki, yəni dedik ki, Rusiya heç zaman beynəlxalq diplomatiyada diplomatik yaradıcılıq, gəlin birlikdə işləyib quraq, sülh gətirək və yaxud yəni regionun inkişafına, həm bizim, həm sizin inkişafınıza nail olaq kimi siyasətlə yəni özünü təmsil etmir. Rusiya bunu əvvəllər bir sizlə vaxt edib, 90-cı illərin əvvəllərində vaxt olub ki, Rusiya ABŞ-a, yəni NATO-ya qatılmaq, qoşulmaq kimi təkliflər irəli sürdü o dövrdə. Yəni Rusiya üçün o qatar gedəndən sonra biz nə gördük? Qarşımıza gördük ki, Rusiya artıq özünü boş verdi, belə deyək, və başladı başqalarını, yəni regionda başqalarının yəni həyatını zəhərləməyə ki, onlar yəni Rusiyadan yaxşı görünməsinlər. Bugün İlham Əliyev nədənsə məhz o strategiyanı seçib və Azərbaycan təəssüf ki, nəinki artıq öz taleyinin qayğısına qalmır, yəni bizim ölkəmizdə, bizim taleyimizin qayğısına qalan liderlər qalmayıb, bizim ölkəmiz artıq başqalarının yəni artıq həyatını pozacaq, zəhərləyəcək yəni ünsürlər yetişdirir təəssüf ki. Və bu ünsürlər beynəlxalq siyasətdə diktə edirlər ki, məsələn, Ermənistan qərbə doğru getməsin.
niye getmesin? Yani ve aynı zamanda görürsünüz ki hemen unsurlar Serb mesela diğer ülkelerde yine de yani başka demokratik devletlere karşı muharebe ilan edildiler ve artık onların inkişafının karşısına aldılar. Bu aynı zamanda basılmış düğmelerdi. Biz artık ben düşünmüyorum ki Azerbaycan'ın harici siyaseti Bakı'da həll olunur veya belirlenir veya metinlere hazırlanır. Bu metni siz oxusanız, ben davet ederim herkes dönsün bir daha oxusun. Azertacı saytında 10-15 dille koyulup maşallah daha çok Rusçaya hesablanıp, daha çok Moskva'ya çünkü Kremlin rahatsız almağa hesablanıp ki bak ben yani senin Qərb'e deyə bilmediğini çünkü Qərb sana kulak yumur. Mən sənin qəlbə deyə bilmədiyini bugün demişəm, yəni mən sənin sözçün olmuşam bugün Blinkinlə danışdım. Həm də Azərbaycanda belə deyək, kütləyə də hesablanıb. Mən görürəm ki, məsələn, bəzi kanallar artıq İlham Əliyevin barmaq silkələyən şəklini qoyublar, Amerika xəbərdarlıq etdi və s. Əlifər bəy, bir şey də sizdən soruşum. Cumhurbaşkanı Erdoğan'ın Vaşinqtona gəlməsi bu təhlükəsizlik məmurları səviyyəsində təsdiq olunub, mənim bildiyimə görə. Bunun hansısa başqa digər təsdiqi var mı? Məsəl üçün, rəsmi Vaşinqton tərəfindən və ümumiyyətlə, bu səfər haqqında nə məlumdur? Mən bir yerdə oxudum ki, bu rəsmi səfər ola bilir, yəni rəsmi səfər, yaxud dövlət səfəri hətta ola bilir. Nəsə məlumdur mu? Hər halda bu necə bir səfərdir? İşçi səfər mi, rəsmi səfər mi, yoxsa doğrudan da dövlət səfəri mi? Bəli, bu səfər ilə bağlı söhbət artıq 3 həftədən artıqdır, yəni gedirdi. Amma mən yani belə başa düşdüm ki ABŞ tərəfi və o cümlə Türkiyə tərəfi bu səfərin yani təsdiqləmir hələ ki. Hazırlanmasının tam əvvəlindədilər prosesin. Ona görə ictimailəşməsinin əleyhinə idilər. Amma belə başa düşdük ki Türkiyədəki seçkilərdən 2 gün əvvəl Erdoğan hakimiyyəti qərara gəldi ki bunu ictimailəşdirsin. Görünür ki bundan siyasi kapital kimi istifadə etməyə çalışdı ki bəs bu həmən Erdoğandır, qərbə doğru, yəni dəstək alsın, səs alsın. Əlbəttə ki, yəni, yəni hadisələri yaxından izləyənlər və siyasəti, siyasi gündəmi belirləyən tərəflərdən daha necə deyirlər, məlumatsızdırlar. Yəni, belirləyən tərəflər düşünürlər ki, bu yetişməmişdir, yəni bu məlumatın açıqlanması. Siz dediniz, hətta bu adi suallar işçidir və yaxud protokol səfəridir və yaxud dövlət səfəridir. Bu özü belə hələ tam müəyyənləşməyib. Biz nə bilirik? Cənab Erdoğan Vaşinqtona NATO sammitinə gələcək. Bu yəni aydın məsələdir. Amma sammitdən öncə ayrıca bir səfər Oval Office yəni səfəri Türkiyə Vaşinqtondan gözləyirdi. Vaşinqton da bunun müqabilində yəni müxtəlifdəki yəni layihələrin birgə icrası, yəni regional layihələrin birgə icrası ilə bağlı Türkiyənin əməkdaşlığa başlamış işçi qruplarının görüşü olmuşdu. 2 həftə bundan əvvəl Vaşinqtonda Türkiyə ABŞ birgə, yəni işçi qrupu səviyyəsində üz-üzə 3 həftə bundan qabaq səviyyəsində geniş bir görüş oldu. Ondan qabaq bilirsiniz ki, Türkiyənin Xarici İşlər Naziri gəlmişdi. Böyük bir heyətlə 3 günlük yəni görüş oldu və orada siz hətta bizim region daxil olmaqla, yəni geniş səviyyəli, yəni əməkdaşlıq kontrollarını gördünüz. Bəli, Oval Office görüşü hazırlanır. Amma bu görüşə deyək ki, bu görüş təkcə Türkiyənin necə deyirlər daxili gündəm mövzusu deyil, amma təəssüf ki bunu yəni bu cür yəni ictimailəşdirdilər ki, bəli, qəlbpərəst Erdoğan seçki yəni ərəfəsində istəyirdi ki bundan yəni bəhərlənsin. Amma biz hələ prosesin əvvəlindəyik. Mən bilirəm ki, yəni may ayında yəni söhbət may ayının əvvəllərinə gedir. 9-unu mən də dəqiq açığı bir sual vermişdim dövlət katibi sözçüsünə və digər rəsmilərə və deyirlər ki, biz dəqiqləşdirməyə çalışırıq. Yəni cəzbə məsələsi var. Biz ki, cənab prezident yəni Biden böyük 7-li sammitinə gələcək İtaliyaya. Ondan sonra Normandı, yəni biz ki, onun il dönümü yaxınlaşır. Yəni Fransaya gələcək. Yəni böyük Avropa səfərləri var. Yəni qarşıdakı 2 ay ərzində cənab Biden üçün və sonra da NATO-nun yəni sammit olacaq Vaşinqtonda. Bu mənada bu 3 tədbir ortasında yəni cənab Erdoğanı qarşılamaq yəni Vaşinqtonun arzusu istəyidir. O mənada ki, yəni birgə layihələr yəni artıq işlək vəziyyətdə düşsün. Bunlardan biri odur ki, Türkiyə yəni ABŞ-ın regionda həyata keçirir, yəni mövcudluğunu icra edəcək bəzi layihələrin başına keçmək yəni təşəbbüsündə bulunub. Balkanlarla bağlı, əlbəttə söhbət həm də yəni Ukraynada baş verən proseslərdən gedir. Artıq bilirsiniz ki, yəni Ukrayna yəni Türkiyədən əvvəllər görməli dəstəyi alır hal-hazırda və Türkiyə çalışır ki, müxtəlif formalarda, yəni bu Qaradəniz çərçivəsində əməkdaşlığı rəsmiləşdirsin və digər ölkələrə qarantiya. Bunlardan biri də həm də Türkiyə tərəfindən Ukraynaya yəni hərbi təminatın verilməsi məsələsidir. Yəni söhbət Qaradənizdən gedir. Və başqa yəni gündəm mövzuları var ki, hələ tam ictimailəşdirmirlər. Dediyim kimi, biz hələ prosesin başındayıq. Yəni ona görə bu ictimailəşdi ki, Türkiyə seçkiyə gedirdi.
Sen mühteşem. Ve geri gelmişken bugün məlum olub ki, Blinken Əliyev həm də insan siyasi məhbuslara da toxunublar. Bu da İlham Əliyevin readoutunda yoxdur. Bəli, bu ABŞ Dövlət Departamentinin readoutunda, yəni bu əslində çox geniş açıqlama deyil. ABŞ Dövlət Departamenti ən ənənəsinə sadiq qalaraq, yəni 3 paragraflı açıqlama yayıb və orada sonuncu hissə xüsusilə insan haqlarına həss olunub. Mən dedim ki, dövlət katibinin burada başqa bir seçimi yoxdur. Yəni insan haqlarını vurğulamamaq seçimi yoxdur. Hal-hazırda ABŞ Kongresinin həm yuxarı, həm aşağı palatasında Qubadibadoğlu qətnamə layihəsi var. Bunlar hər iki komitənin xarici əlaqələr, yəni hər iki palatanın xarici əlaqələr komitəsinin gündəmindədir. Yəni Kongresin yəni nümayəndələr palatasında Qubadibadoğlunun adına əslində yəni bu deki yəni hazırlanma, amma əslində həm də digər məhbusların Bəxtiyar Hacıyev və digərlərinin adları çəkilib ümumilikdə onların dərhal azad olunmasına çağırış edən, amma Cənab İbadoğlu ilə bağlı xüsusilə orada yəni deki ona qarşı haqsızlığın vurğulanması fonunda budakı qətnamə layihəsi irəli sürülüb. Mən dedim ki, Konqresin nümayəndələr palatasında dəstəkçilərin sayı artıq 30-a çatır və palata bunu gündəmə çıxaracaq yaxın vaxtlarda. Amma Senatda ona təqdim olması 2 həftə bundan əvvəl xüsusilə Dövlət Departamentinin əlini qısaldıb. Çünki hər iki palatanın bilir ki, bu məsələyə dönməsi və həm də senatorların arasında xüsusilə də Xarici Əlaqələr Komitəsinin rəhbəri Cənab Cardinin bu təşəbbüsü dəstəkləməsi onu göstərir ki, bunun sürətlə keçmək imkanı var. Və o qətnamə layihələrinin sonunda ABŞ dövlət katibi Azərbaycanla bundan sonra istənilən təmasında, engagementində, yəni İbadoğlu məsələsini və digər siyasi məhbusların məsələsini qaldırmaq, yəni edəki çağırış onun qarşısına öhdəlik kimi qoyulur. Bu mənada Dövlət Departamentinin bəyanatı, bugünkü bəyanatı xüsusilə bunun vurğulanması, mən həm də düşünürəm ki, Konqresə hesablanmış bir məsələdir. Qarşıdakı günlərdə bilirik ki, ABŞ Dövlət Departamentinin insan haqları xüsusi yəni hesabatı açıqlanacaq və biz Azərbaycanın siyasi durumu yəni tam çılpaq mənzərəsini görəcəyik. Əlbəttə bu demək deyil ki, ABŞ insan haqlarını, yəni deki Əliyevə təmaslarda yəni ikinci deki müstəviyə qoyur. Əslində bu zəng bilirsiniz ki, yəni son zamanlar yəni baş verən proseslərin fonunda baş tutmuş, amma bundan əvvəl yəni Bakıya təmaslar olub. Bu yaxınlarda İran üzrə ABŞ-ın nümayəndəsi regionda idi. Ondan əvvəl sülh təşəbbüsləri üzrə gələn nümayəndə regionda olub. Mən bildiyim qədər qarşıdakı günlərdə daha bir dövlət katibinin, yəni rəsmisinin, yəni Bakıya gedəcəyi gözlənir. Bu təmaslar davam edir. Təəssüf ki, Azərbaycan hakimiyyəti insan haqlarını siyasi alverə çevirməyə çalışır və hal-hazırda yəni regionda yəni vəziyyət o qədər kəskinləşib ki, artıq yəni qərb dediyim ki, burada prioritetlər arasında seçim etməyi üzərində düşünür. Yəni ya Azərbaycandan yəni deyək ki, üz döndərib Ermənistanla təmaslara boylanıb Azərbaycanın əməkdaşının bütün variantdakı kanallarından imtina edəcəklər ya da ki, təmaslar olacaqsa bütün yəni paketi masaya qoyacaqlar. Biz bunun mənzərəsini görürük. Yəni hal-hazırda ikincidəki varianta qərb üstünlük verir. İlham Əliyev hakimiyyəti hansı varianta gedəcək? Yəni əvvəllər olduğu kimi əməkdaşlığın hansısa bir istiqamətini prioritetləşdirib digərlərini arxa plana çevirməklə imitasiya edəcəkmi? Mən düşünmürəm ki, bu bundan sonra yəni artıq mümkün olacaq. Yəni birinci bunun başqa nümunələri var. Yəni Ermənistan artıq göstərir ki, qərbdə əməkdaşlıq necə olur. İkincisi də qərbin artıq həmin apetiti qalmayıb. Yəni belə bir iştah qalmayıb ki, Putinin əlaltıları ilə imitasiya, yəni naminə əməkdaşlıq etsin. Jurnalist rəhbər Rauf oğlu, təşəkkür edirəm sizə, minnətdaram. Çox sağ olun. Siz sağ olun, minnətdaram. Sağ olun, var olun. Belə insan haqlarla danışmışkən, bu günlər Birləşmiş Millətlər Təşkilatının İnsan Haqları Şurasında da qızğın müzakirələr gedib, Azərbaycanla bağlı bir neçə tədbir keçirilib və bu tədbirlərin təşkilatçılarından biri indi bizə qoşulmalıdır. Biz BMT İnsan Haqları Şurasından hüquq müdafiəçisi Emin bəy Hüseynov bizə qoşulur. Emin bəy, salamlayıram sizi. Və təşəkkür edirəm yayıma qatıldığınız üçün. Mən bilirəm ki, bu günlər həqiqətən salam sizin üçün. Salam Sevinç xanım, mən sizi və tamaşaçılarınızı salamlayıram. Bəli, təşəkkür edirəm. Emin bəy, mən bilirəm ki, bu günlər qızğın iş gedirdi. Bax, Azərbaycanın insan haqlarına bağlı siz maksimum çatdırmağa çalışırsınız. Zəhmət olmasa deyərdiniz, yəni bu tədbirlərin... Bu gün Jenevada BMT-nin İnsan Haqları Şurasının... yekun qeydlər üçün mən deyərdim ki, yekun günüdür ki, harada ki bizim çıxış imkanlarımız var idi. Artıq növbəti 2 gün ərzində qətnamələr səsə qoyulacaq və
onların qəbul olunması və yaxud rədd olunması prosesini izləyə biləcəyik. 27-26 fevraldan və bugün 3 aprel 2024-cü ilə kimi davam edən faktik olaraq debatlar və interaktiv diyalog formasında davam edən 55-ci İnsan Hakları Şurasının iclası demək olar ki, tamamlanır. Biz GHT-lər olaraq hökumətlərlə yanaşı öz fikirlərimizi, öz çağırışlarımızı edə bilmişik. Azərbaycanda, regionda insan hakları sayəsində, korrupsiyayla mübarizə sayəsində olan problemləri, iqlim dəyişikliyi sayəsində olan problemləri qabardıb. Onları beynəlxalq auditoriyaya, xüsusilə də həm insan hakları, BMT İnsan Hakları Şurası üzvlərinə və müşahidə olan ölkələrinə, eləcə də BMT-nin digər dövlətlərinə və onların nümayəndələrinə çatdıra bildik. Azərbaycan nümayəndələrinin cavabı, ümumiyyətlə Azərbaycanda güya siyasi məhbus yoxdur, vicdan məhbus yoxdur. Hər halda bu toplantılarda Azərbaycan hökumətinin rəsmiləri də iştirak edir. Zəhmət olmasa deyərdiniz, yəni onlar nə deyirlər və bu çıxışlar ümumiyyətlə necə səslənir, necə qəbul olunur? Yəni nəzərə alsaq ki, Azərbaycanda real vəziyyət BMT İnsan Hakları Şurasına da məlumdur. Amma... Proses, mən deyərdim ki, çox acınacaqlıdır hal-hazırda. Davam edən, vətəndaş cəmiyyətinə qarşı davam edən represiv addımlar dayanmır. Baxmayaraq ki, biz gözləyirdik, bəzi həmkarlarımız gözləyirdik ki, COP29 ilə iqlim dəyişikliyi ilə bağlı gözlənilən hərəkətlər ona işarə edirdi ki, güləm sanki hökumət bu iqlim dəyişikliyi konferansı öncəsi depressiyaları durduracaq. Biz bunun əksini gördük. Əslində qalsa konfransa bu ilin noyabrında keçiriləcək dünyanın ən böyük beynəlxalq tədbirinə azmış kimi bir neçə ay qaldığı bir halda biz görürük ki, repressiyalar ay baya gün bə gün çoxalır. Və nəinki dayanır, əslində qalsa mən deyərdim ki, çox ciddi nisbətdə artır. Bu hamı üçün deyərdim ki, gözlənilməz oldu. Biz isə yenə də çalışırıq ki, bu problemləri bağlı xüsusi diqqəti cəlb etmək üçün hətta plenar iclaslarla yanaşı iki paralel tədbir keçirə bildik. Bu ilin martında 21-də və 22-sində Azərbaycanda insan haqları ilə bağlı BMT-nin paralel tədbirlərini keçirdik, yəni 55-ci İnsan Hakları Şurasının dönəmində. 15-i martda da bizim partner təşkilatlar da Azərbaycanda insan hakları ilə bağlı paralel tədbir keçirmişdilər. Yəni, bu bir neçə həftə ərzində davam edən görüşlər zamanı həm plenar iclasda çoxlu sayda görüşlər, çıxışlarımız olubdur. Qeyri-rəsmi görüşlərimiz olubdur üzv olan ölkələrlə. Eyni zamanda da biz onu da gördük ki, Azərbaycana diqqət kifayət qədər çoxdur. Amma hələ ki, Rusiya-Ukrayna müharibəsi fonunda bəzi ölkələr hələ də tərəddüd edir ki, Azərbaycanla bağlı daha prinsipial mövqeyini burada səsləndirsinlər. Mən deyərdim ki, bunu başa düşən Azərbaycan iqtidarı çalışır ki, dünyanın başı Ukrayna-Rusiya savaşına, yaxın şərqdə Fələstin-İsrail münaqişəsinə qarışdığı bir halda Azərbaycanda mövcud olan vətəndaş cəmiyyətinin siyasi müxalifəti daha da tez və çevik bir şəkildə zərərsizləşdirsinlər. Yəni, biz bunu görürük, amma hesab edirik ki, öz üzərimizə düşən rolu yerinə yetirə bilirik, ictimai müzakirələri təşkil edirik, çalışırıq ki, baş verən problemlər ətrafında problemləri qaldıraq və nə dərəcədə uğurla baş verir, gələcək göstərəcək, amma hələ ki, əlimizdən gələn
işler hele ki bunlar. Ümit Bey, ben bilirim ki siz hem de bu sesiyanın toplantılarında çıxış edəndə konkret tövsiyeler de seslendirirsiniz. Məsələn, bax, COP29 ile bağlı tövsiyeniz oldu, korrupsiya ile bağlı tövsiyeniz oldu, siyasi məhbuslarla bağlı. Zəhmət olmasa izleyicilerimizə deyərdiniz. Yəni... Azərbaycanın BMT'də bir səfiri, misal üçün bizim çıxışlardan sonra deyir ki, bu çıxışlar sanki bizim çıxışlarımızı populist, faktlara əsaslanmayan bir tərəfli, qərəzli çıxışlar kimi qələmə verir. Təkcə bizim təşkilatın yox, başqa bir beynəlxalq təşkilatların da Azərbaycan hükümətinin ünvanına söylədikləri tənqidləri. Mən deyərdim ki, əksini demək istəyir. Yəni, deməzdim ki, qulaq asmalı. Çünki təbii ki, reaksiyalarından görünür ki, bu onların xoşlarına gəlmir. Tutarlı cavab belə verə bilmirlər. Məsəl üçün, biz bugün bir neçə həftə ərzində plenar iclasda çıxışlarımız zamanı hər bir çıxışımızın altında belə deyək, əsaslı dəlillərin və faktların olduğunu təsbit edirik və göstəririk ki, əgər hökumət, məsəl üçün, bu interaktiv form, interaktiv diyalog formasında davam edən, misal üçün, panellərdə orada hökumətin həm diyalogda iştirak edərək, misal üçün, etiraz etmək hüququ var, qarşı mövqeyini səsləndirmək hüququ var. Nədənsə əsaslı dəlillərin təqdim olunduğunu biz görə bilmirik. Yəni, boş-boş ittihamlar bizim tərəfimizdə səslənir. Görünür ki, nədənsə narazıdırlar. Amma ki, hələlik mən deyərdim ki, görünən tərəf buydu ki, Azərbaycan hökuməti çalışır ki, tərəfdaş olan ölkələrin rəğbətini qazanaraq öz tərəflərinə qarşı səsləndirə biləcək və yaxud atla biləcək adımları qarşına alsınlar. Amma hələ ki, Bəs ümumiyyətlə, siz nə deyə bilərdiniz bu konkret tövsiyələriniz haqqında? Məsələn, COP29 ilə bağlı sizin tövsiyəniz nədir? Yaxsı korrupsiyaya qarşı mübarizə kömək etməkdən ötürü siz nə təklif edirsiniz? Yəni, BMT-nin bu məsələdə göstərəcəyi konkret kömək nədən ibarət ola bilər? Zəhmət olmasa bu haqda. Tövsiyələrimiz üç əsas istiqamətdir. Bağlıydı. Azərbaycanda baş verən siyasi həbslərin dayandırılmasını və bütün siyasi məhbusları, özdə məhbusların azad olunması tələblərini dəfələrlə səsləndirmişik. Xüsusilə də jurnalistləri, media işçilərini, vətəndaş cəmiyyətinin nümayəndələrini və hüquq müdafiəçilərinin azad olunmasını tələb edirdik. İkinci tələb vətəndaş cəmiyyətinin, həm beynəlxalq, həm yerli vətəndaş cəmiyyətinin COP29 öncəsinin də bərabər hüquqlu imkanların yaradılmasını çağırırdıq ki, Azərbaycana gələ biləcək beynəlxalq hüquq müdafiə təşkilatı, ekoloji təşkilatlar öz talihi barəsində narahat olmasınlar. İstədiyi bir formada iqlim dəyişikliyi ilə bağlı olan konfransın içində iştirak eləsinlər. Heç kəs onların haqlarını pozmasın və üçüncü əsas hədəflərimiz də o idi ki, Azərbaycanda baş verən korrupsiya və idarəçilik sayəsində olan nöqsanları aradan qaldırılmasında, vətəndaş cəmiyyətinin kapasitəsini gücləndirməsində beynəlxalq qurumların üzv olan ölkələrin köməyini istəmişik. Xüsusilə də biz bu günlər Azərbaycan korrupsiya bulaşmış məmurlarının Böyük Britaniyada dondurulmuş və artıq dövlətin lehinə keçirilmiş həm cərimələr formasında həm həbslər formasında, konfiskasiyalar formasında baş vermiş əməliyyatların nəticəsində o dondurulmuş vəsaitlərin Azərbaycan xalqının mənafiyyətinə istifadəsi üçün qarşıda baş verə biləcək korrupsiya cinayətlərinin qarşısını alması üçün vətəndaş cəmiyyətinin ehtiyaclarını ödəmək üçün xərclənmə mexanizmlərinin yaradılmasına çağırmışıq. Xüsusilə də bu çağırışı biz Böyük Britaniya hökumətinə ünvanlamışıq. Çünki bilirsiniz ki, hal-hazırda Cavanşir Feyzinin ailəsinin
ondan qabaq prezidentin yaxın qohumları, məsəl üçün əmsi qızının vəsaitlərinin dondurulması, ondan qabaq Beynəlxalq Bankın rəhbəri Cahangir Hacıyevin və onun ailə üzvlərinin dondurulmuş vəsaitlərini Azərbaycanda korrupsiya sayəsində mübarizəyə, insan haqları müdafiəsinə xərclənməsini təmin etmək üçün yeni mexanizmlərin yaradılmasını istəmişik. Və xüsusilə də Azərbaycanın da, misal üçün, Rusiyaya beynəlxalq sanksiyaların keçməsində önə çəkmişik ki, bilirsiniz ki, son vaxtlar beynəlxalq mətbuatda da biz izləyə bilirik ki, ən azından bax, bir nümunə var ki, Bentley maşınlarını, çox dəbdəbəli, bahalı maşınların Azərbaycana ixracı Böyük Britaniyadan 2000% artıb. Təsəvvür edə gətirin ki, Azərbaycanda xalqın iqtisadi güzəranı günü-gündən pisləşdiyi bir halda nədənsə 2000% bahalı Böyük Britaniya istehsalı olan maşınların artmasını gördü və daha sonra statistik göstəriciləri biz nəzərdən keçirəndə və bunu beynəlxalq mediada təhlil edəndə göründü ki, sən demək bu maşınlar, bahalı dəbdəbəli əşyalar Azərbaycandan reeksport olunub Rusiya. Halbuki bu məhsulları ora reeksport etmək Avropa Birliyinin, ABŞ-ın və Böyük Britaniyanın Rusiyaya qarşı tətbiq etdiyi sanksiyaları yan keçmək kimi böyük bir cinayətin baş verdiyini artıq hamı görübdür. Və biz də bunu göstərdik ki, bunun qarşısını almaq üçün vətəndaş cəmiyyətinin imkanları genişləndirilməlidir. Xüsusilə də vurğulamışıq çıxışlarımızda ki, Azərbaycan hökuməti son bir neçə ay ərzində vətəndaş cəmiyyətinin xüsusilə də araşdırmaçı jurnalist təbəqəsini demək olar ki, son belə deyək də azad iştirakçılarını sıradan çıxardıbdır. Demək olar ki, bugün bu sahəni iflic ediblər və bu sahəni yüzləndirmək məqsədi ilə beynəlxalq ictimaiyyətin institusional dəstəyinə ehtiyac var və bunun üçün açıq olan resursları biz göstərmişik ki, baxın, Azərbaycan məmurunun, Cavanşir Feyzinin 50 milyon funtdan ibarət təkcə bir deputatın Böyük Britaniyada həbs olunmuş əmlakı var. Onlarla mənzili, bahalı əşyaları orada həbs olunubdur. Bu pullar təbii ki, mənşəyi bəlli olmayan varlanma kimi artıq qəbul olunubdur Böyük Britaniyada və faktiki olaraq Azərbaycan xalqından oğurlanmış pullar sayıldığı üçün bizi də öz çağırışımızda bildirmişik ki, bu pullar Azərbaycan xalqının maraqlarını təmin etmək üçün, ictimai maraqlarını təmin etmək üçün Azərbaycan vətəndaş cəmiyyətinin nə yönəlməlidir. Çıxış yolları da çoxdur, kifayət qədər çoxlu sayda nümunələr var. Bugün MT-nin trust fondları var ki, məsələn, Özbəkistanda İslam Kərimovun qızının vaxtıkən Özbəkistandan uğradığı pullar bugün BMT-nin nəzdində yaradılmış xüsusi fond vasitəsilə Özbəkistanın vətəndaş cəmiyyətinin imkanlarını ödəmək üçün bu vəsaitlər xərclənir. Emin bəy, bugünlər Almaniyanın The Insider dərgisində Azərbaycanla bağlı bir yazı dərc olundu. Adı belə gedir. Kürü diplomatiyası Azərbaycan Avropada öz siyasətini necə lobiçilik edir və sanksiyadan necə yaxa qurtarır? Yəni, bu araşdırma mən deyərdim ki, mənim üçün şəxsən yeni araşdırma deyil. Aha. Jurnalistlər beynəlxalq mətbuat indi 10 il, 11 il bundan öncə baş vermiş. Belə deyək də, ən açıq aşkar siyasi korrupsiya qalmaqalının indi mən deyərdim ki, remixlərini yazırlar. Çünki həmin skandal öz şəxsən mənim gözümün qabağında baş vermişdi və ilk öncə mən gedib misal üçün bu baş verən cinayətlə bağlı elə o vaxt ki, Avropa Şurasının baş katibi cənab Yaglanda özüm məlumat vermişdim ki, deyirdim ki, bax koridorda İlhan Süleymanov siyasi məhbuslarla bağlı siyahını F
hesabatı, səs verməsi öncəsi, bir neçə saat öncə zalda əyləşən deputatlara nəqdi şəkildə konvertlərdə olan pul əskinazlarını payladığını görürdük konvertlərdə. Və bank ödənişləri ilə də pulların köçürülməsi barədə məlumatı eşitmişik. Çünki Elxan Süleymanov öz köməkçisi ilə bağlı bu barədə danışırdı. O vaxtda eşitdiyimizi indi belə deyək də 11 il sonra yenidən yeni faktlar, xırda yeni hallar ortaya çıxdıqca jurnalistlər bunu belə deyək də ipləri bir-bir açıb beynəlxalq ictimaiyyətə göstərir. Şəxsən mənim üçün heç bir yenilik yoxdur, amma bu araşdırmanın yenidən yazılması, misal üçün Almaniyada bu mart ayının əvvəlində yeni bir sənədli filmin təqdim olması, bu konflikt, bu skandalla bağlı yeni bədii filmin çəkilməsini görəndə görürük ki, beynəlxalq ictimaiyyət bu skandala olan diqqətini çoxaldır və Azərbaycan hökumətinin gec-tez bu sahədə etdiyi əməllərə görə kimlərinsə qarşısında, ən azı Azərbaycan xalqının qarşısında hələ ki cavab verəmək belə deyək, şəraiti olmadığı üçün, amma beynəlxalq ictimaiyyətin qarşısında bu cavabı verməli olacaqlar. Görünür ki, baxmayaraq ki 11 il keçibdir, heç kəs Azərbaycan hökumətinin bu belə deyək, dəllallığını, siyasi dəllallığını başlamaq fikri yoxdur. Və biz bu halları ancaq alqışlayırıq və dəfələrlə həm bu yazıları yazan jurnalistlərə də və bu yazıları bu səhnələşdirən rejissorlara da bildirir ki, biz tərəfdən bu məsələ ilə bağlı daha böyük halları, faktlara sahibik. Əgər kimisə həqiqətən də bu mövzunu sona dək araşdırmaq istəyi varsa, biz ancaq öz tərəfimizdən bu sahədə bu beynəlxalq iştirakçılara kömək etməyə hazır olduğumuzu bildiririk. Və mən deyərdim ki, bu məsələ ilə bağlı yenə də bax, bu yazılan hallar ancaq hələ ki icebergin bax, balaca bir suyun üstündə olan hissəsidir. Hələ də beynəlxalq mətbuat gürü diplomasiyasına aid olan bütün halları araşdırıb çıxartmayıbdır. Və ümid edirik ki, növbəti aylarda, illərdə biz görəcəyik ki, bu məsələnin üzərinə gediləcəkdir. Təşəkkür edirəm sizə. Bizimlə İsveçrədən hüquq müdafiəçisi Emin Hüseynov idi. Minnətdarım. Sağ olun, Hüseyin xanım. Təşəkkürlər. Və dostlar, son məlumatım da olacaq. Beləliklə, bağışlayız. Bu da Krokusla bağlıdır. Beləliklə, Emin Ağalarov Forbes jurnalına müsahibə verib və tapa bilsəm. Bəli, Forbes jurnalına müsahibə verib, ona sual verilib ki, ümumiyyətlə, Krokus City Hall nə olacaq? Onlar bu milliləşdirilə bilərmi? Və o deyib ki, indi Krokusla bağlı heç nə məlum deyildir. O cavab verə bilməyib, deyib ki, mümkün müxtəlif risklər vardır, amma mən düşünürəm ki, təəssüf ki, Krokus bugün hansısa xarici faktorlardan mühafizə olunmuyub. Daha sonra sual verilib ki, ümumiyyətlə, Krokus Ağalarovların əlindən alına bilərmi, bu mümkündürmü? Və o deyib ki, indiki reallıqlarda hər şey mümkündür, amma eyni zamanda daha dəqiqləşdirməyib. O deyib ki, mən bir ildir ki, Krokusun əməkdaşı deyiləm. Mən Krokusun həm sahiblərdən biri deyiləm artıq bir ildir. Eyni zamanda biznesmen qeyd edib ki, indi onun atası üçün çox çətin günlər yaşamaqdadır. Belə ki, indi üç söz eyni cümlədə işlədilməkdədir. Bu da Krokus, ağalları və terror kərmələridir. Və o deyib ki, biz o atam həyatın ən çətin zamanını yaşamaqdadır və bu vəziyyətdə bizi həm də etmədiklərimizdə günahlandıranlar da var. Güya biz Krokusda adamları xilas edə bilərdik, amma xilas etməmişik. Bu isə ən azından ədalətsizlikdir. Məndən bugünə bu qədər. Lütfən ayrılmazdan əvvəl
bəyənmə düyməsini basmağı unutmayın. Osmanqızı kanalısı bir də sabah qayda gələcək. Allah'ım anında salamat qalın. İnaçım.